Əlbəttə başna gələn bu qəribə əhvalat haqqında Teymur milis çəbəsində heç kəsə bir kəlmə demədi. Çünki Ləmanın doğrudan da təqsirsiz olduğu aşkara çıxarsa, hamı Teymura gülərdi. Digər tərəfdən o Ləmanın saf bir qız olmasını arzulayırdı. Yaxşı ki o r hərfinə aydınca deyə bilirdi. Lakin bir şey hələ də Teymurun narahat edirdi. Həmin gecə saat 9-dan 12-yə dək Ləman hər dəy idi. Bununla beləbərabər militsiya şöbəsində olan işlər gündən günə Teymurun vaxtını alır. Fikrini məşğul edirdi. O yenə də təqvirlən yoxlamalara aparır, protokollar yazır, sorğu-sual edir və bu işlər Leman Əşrəfzadəni öyrənməyə Teymura imkan vermirdi. Oktyabr ayının axırları idi. Bakının küçələrində vıyıltı ilə əsən külək yoldan keçənləri az qala yığmaq istəyir. Xeyilərin şliyapalarına, qadınların örpəklərini başlarından qoparırdı. Növbətə əməliyyatdan qayıdan Teymur Cahangirov papaqını gözünün üstünə çəkib, çiyininə yağışdan qorunmaq üçün pulaş salmışdı. Bədəninin ağır, addımlarının mətin olmasına baxmayaraq, o da bu şiddətli küləyə güclə müqavimət göstərirdi. Bu gün üçüncü dəfə idi ki, Teymur rəssamlıq məktəbinin yanından keçirdi. Ösü də bilmirdi nə üçün bu məktəbin həndəvərində hərlənir. Daha doğrusu o Ləmanı görmək istəyirdi. Amma bilmirdi ki, qızı cinayətkarı axtaran milisçi kimi, yoxsa ürəyində bu vaxta kimi ona tanış olmayan, şirin həyecan və narahat hisslər oyatmış bir gənç kimi görmək istəyir. Birdən iri çərçivəyə tarım çəkilmiş kətanı sinəsinə sıxaraq divara qısılmış bir qızı görüb ayaq saxladı. Ketan bu saat gəmi yelkənini andırırdı. külək ona çırpılır. Az qala qızı da üzü ilə bərabər divarın dibinə qopar-qoparmaq istəyirdi. Teymur qızı bu vəziyyətdə görüb tez ona tərəf tələsdi və 2-50 ketandan yapışıb soruşdu. Hansı tərəfə gedirsən? Qız bir əli ilə şilyapasını tutub ona tərəf döndükdə Teymurun ürəyi həyəcanla çırpındı. Bu leman idi. Yenə səsiniz deyə qız dartıb kətanı Teymurun əlindən almaq istədi. Lakin elə bil külək milis leytinanti ilə dilbir olub kətanı onun əlindən qoparıb Teymura sarı etələdi. Teymur soruşdu: "Dey görüm hara gedirsən?" "Evə", deyə qız Teymurun təkidinə deyil, küləyin gücünə təslim oldu və istər-istəməz milis leytinantının enli kürəkləri arxasında gizlənərək Üzü yuxarı qalxmağa başladı. Yoluna bir kəlmə belə kəsmədilər. Nəhayət bir evə çatanda Ləman irəlləyib Teymuru qabaqladı. Mən çatdım. Teymur kətanı onu azatdı. Qız dinmədi. Hətta təşəkkür də etmədi. Kətanı sinəsinə sıxdı. Pilləklərlə tələsik yuxarı qalxıb gözdən itdi. Bir neçə saat keçdi. Hava tamamilə qaralmış. Külək daha da şiddətlənmişdi. Birdən selləmə başladı. İri yağış damcıları evlərin pəncərələrinə, küçələrin səklərinə çırpılıb bütün şəhərə qəribə bir uğultu saldı. Az sonra Yuxarı Dağlıq küçəsi boyu sel axmağa başladı. Küçələrdə bir nəfər də görünmürdü. Ləvan qapını açıb eşiyə çıxanda üzbəüz səkinin tenində dayanmış adamın sifətini yaxşı görməsə də Boy bu xonundan həmin milis leytenantı olduğunu o saat başa düşdü. Bərk qəzəbləndi, lakin möhkəm iradəli olduğundan geri dönmədi. Qapını çırpıb yoluna düzəldi. Teymur tələsmədən iri addımlarla ona çatıp çeynindəki qıplaşı açdı və qızın çeynininə saldı. Ləman ayaq saxlayıb ona tərəf döndü. Acı bir söz deyib təhqir etmək istədi. Abayla bin hansı bir qüvvə isə onu saxladı. Yağış ara vermədən yağırdı. Bu dəfə də ləman yağışa təslim oldu. Özü irəli keçib tələsik addımlarla kələ götürsəkilərdəki gölməçiləri atılıb keçir. Uzaqlaşırdı. Teni vurulan kimi üzü yuxarı yuyurdu. Get-getə bir az da bərqaçdı. Birdən nəfəsi tənkləşdi. Axı yağışlı, küləkli Soyuq havada qaçmaq o qədər də asan deyildi. Tövfiya tövfiya sağa döndü. Bir tənə dəvrulub nədənsə ayaq saxladı. Yağış daha da şiddətlənmişdi. Leman plaşla başını örtüb gözləməyə başladı. Bir neçə dəqiqədən sonra tələsmədən, lakin irəli addımlarla teni bırılıb üzü yuxarı qalxan Melis leytinantını gördü. Leytenant yaxınlaşıb onun iki addımlığında dayandı. Yorulmusan? deyə Təmkinə soruşdu. "Yox, alın plaşınızı." Təmir gülümsündü. "Narahat olma, dedi. Mənim şinelim möhkəmdir." Ləma yenə də yerindən tərpənmədi. Nə qəribə qız idi. Gəh Təmiri yaxına buraxmaq istəmir, gəh də ona acıyırdı. Təmirin heç vəslə plaşı geri götürmək istəmədiyini görüb yoluna davam etdi. Amma bu dəfə tələsmirdi. Asta-asta yeriyirdi. Yağış da xeyli seyrəlmişdi. Ləman başını yuxarı qaldırıb parçalanmış buludların arasından görünən ulduzlara baxdı və üzünə düşən tək-tək damcıları silib dedi: "Çatdıq." Onlar 82 nömrəli evin qarşısında dayandı. "Mən bilirəm, sizi bir şey çox narahat edir." O gecə saat 9-dan 12-yədək mənim harda olduğumu bilmək istəyirsiniz. Qız qapının üstündə yanan lampanın işığında Teymurun üzünə baxıb hikmətlə gülümsündü. Mən o gecədə bu axşam getdiyim evdə idim. Bilirsinizmi orada kim olur? Bilirəm, orada sizin tədris hissəmdəriniz Cəfərzadə yaşayır. İndiki bilirsiniz bəs nə üçün mənizliyirsiniz? Teymur onun zərif xallı yanağına nəzər salıb astadan cavab verdi. Vaxt gələr başa salarım. Qız və qarla güldü. Ona fikr etdik ki, biz bir daha görüşməyəcəyik. Buna görə də mən sizin bütün şüphələrinizi indidən dağıtmaq üçün bir məsələnində üstün açmalıyam. Yəqin ki, sizi maraqlandıran mənim o evə nə üçün getməyimdi? Bunu mən sizə deyərəm. Ancaq hesabat kimi nəzərə almayın. Xahiş edirəm hələlik gizlin saxlayın. Bizim Cəfərzadə ağır tərpənən adamlardandır. O təsviri sənəti çox sevir. Özü də mənə görə çox yaxşı rəssamdır. Onun qəribə fırçası var. Amma hələ gənc vaxtlarından bəzi rəssam yoldaşları onun istedadına şübhə etmiş. Bir neçə əsəri haqqında tənqidli fikirlər deyib. Onu həvəsdən salmışlar. O vaxtdan bu adam haqqında səhv bir fikir yaranmışdı. Cəfərzadəninki gətirmədi. Cəfərzadə hansı mövzüyə əl atırsa, müvəffəqiyyətsizliyə uğrayır. Bu əhvalat lap Molla Azar olmasın əhvalatına bənzəyirdi. Endə Cəfərzadə bizə təsviri incəsənət tarixindən dərsləyir. Ancaq bu qoca sənətkarın söhbətlərindən, fikirlərindən mən həmişə hiss edirdim ki, o nə isə axtarır və gizlincə işliyir. Bir dəfə o xəstələnmişdi. Mən ona baxmağa getdim. Axo təkdi, heç kəsi yoxdu. Xəstə halda nə isə çəkirdi, qəribə bir şəkil idi. Ətraf qarlı dağlar silsiləsi. Bu dağların ən hoca zirvəsində cavan bir qız dayanıb qollarını geniş açmışdı. Elə bil o bütün dünyanı, bütün kainatı qucumaq, yaxud qanad çalıb uçmaq istəyirdi. Düzdür, bu şəkildə bir qədər idealist roxu var idi, amma çox maraqlı idi. Cəfərsadə müəllim məni görüb şəkillə gizlətmək istərdi, amma gecikdi. Mən onun çəkdiyi şəkillərə baxıb çox düşündüb. Cəfərsadə rəssam idi, həqiqət. Öz yolu ilə gedər Naysə axtaran maraqlı bir rəssam idi. Ləmon birdən gözlərini qaldırıb Teymurun üzünə baxdı və yaşlı bir adamın uşaqdan soruşduğu kimi sual etdi. Siz mənim dediklərimi yaxşı başa düşürsünüz? Teymur başının hərəkəti ilə təsdiq etdi. Mən Cəfərzadə müəllimin hamıdan gizlətdiyi bir sirrə astım. Səndə mə o işləyirmiş. Naysə çəkirmiş, axtarırmış. Onun yaradıcılığının ən yaxşı xüsusiyyətlərindən biri də o idi ki, bütün etüdlərində, eskizlərində, portretlərində, mənzərələrində nə isə bir böyüklük, genişlik, ulviyyət axtarırdı. Məncəfərzadə müəllimi həvəsə gətirmək üçün əlimdən gələni etməyi qərar aldım. Axırda o mənə söz verdi ki, Nizaminin 800 illik yubileyinə Onun böyük, monumental portretini çəksin. Biz bəzən saatlarla oturub onunla söhbət edirik. O, əsər axtarışları haqqında danışır. Bilirsinizmi? Mənə belə gəlir ki, məktəbdə dərs saatlarında eşitmədiyim çox qiymətli sözləri, dərin, gözəl fikirləri mən Cəfərzadə müəllimdən həmin saatlarda eşidirdim. Həm də onu tək buraxmaq olmazdı. Çünki biraz hərdəm xəyali idi. Bir də görürsən ki, yerə də əlləri yanına düşdü. Süsləşdi. Mənimki gətirmir dedi. Bu saat Cəfərzadə müəllim Nizaminin portretinə çəkmək üçün cürbəcə eskizlər yaradır. Mən də onun üçün kətanları düzəldib gətirirəm. Ləvan yenə də dayandı. Heç bir maraq ifadə etməyən nəzərlə Teymuru süzüb soruşdu. Siz Nizaminin şeirlərini oxumusunuz? Teymur yanada gözlərini ondan ayırmayaraq başının işarəsi ilə təsdiq etdi. Elə bil o öz qalın səsinin ahəngi ilə qızın səsindəki musiqini pozmaq istəmirdi. Lavan qaytanı boynundan açıp bulaşı Teymur azatdı. Çox sağ olun. Sənnimcə indi bütün şübhələrimiz dağıldı. Gecəniz xeyirə qalsın. O qapını açdı. Natansa geri dönüb bir daha Melis leytenantına baxdı. Melis leytenant da yerindən tərpənmədi. Leman onu ilk dəfə ciddi bir nəzərlə süzdü. Bu adama acıyırmış kimi, onun halına yanırmış kimi dedi. "Nahat, görə özünüz üzürsünüz yoldaş leytenant. Məni bir daha axtarmayın. Bunun heç bir mənası yoxdur. İrandırıram sizi." Teymur yenə də dimmədi. Elə bel onun nitki kəsilmişdi. Ləman üzünə təkbir damcılayan, saçlarına ilişib qalan iri yağış damcıları na fikir vermədən eyni səslə əlavə etdi. Siz yaxşı adamıqşıyırsınız. Nəcip adamsınız. Amanahaq yerə özünüzü üzməyin. Gedin. Qapı örtdü. Qış gəldi. Lakin Teymur Cahangirovun həyatında əhəmiyyətli bir hadisə baş vermədi. Yenə də əvvəlki kimi kiçik yoxlamalara aparır. Həlli-yüngül olan əməliyyatlarla məşğul olurdu. Bəzən ciddi hadisələr baş verəndə şöbə rəisinin yanına gedib əməliyyatın ona təhsililməsini xahiş etmək istəyirdi. Lakin Leman Əşrafzadə əhvalatını, onun qarşısında özünü necə itirdiyini və Nəcə ki, obot səhflər bıraxdığını xatırlayıb başa düşürdük ki, belə ciddi əməliyyatlardan yapışmağa hələ təcrübəsi azdır. Buna görə də baş əməliyyat müvəqqəli kapitan Tərlanovdan xahiş edirdik ki, cəttə əməliyyatlara onu da özü ilə aparsın. Kapitan Tərlanov 45 yaşlarında, möhkəm bədənli, orta boylu, qırmızı sifət bir kişidir. O necə də yarlar qoymurdu ki, başladığı işin canına yeldəysin. Cinayətkarın izi itirmək üçün nə kimi hilələr işlədəcəyini qabaqçadan doymaqda Tərlanov fitri bir istedad adamı idi. Bir dəfə onlar bir cinayətin izini düşüb bir başbinə qədiyə gəlib çıxmışdılar. Hoşunu itirmiş inkassatoru yoldan xeyli uzaq bir dərədə tapmış və əməliyyatı İstəy istə davam etdirmişdilər. Bu əməliyyatda Teymuri hər şeydən çox maraqlandıran kapitan Tərlanovun yerli əhali ilə yaxşı əlaqə saxlaması idi. Elə bel bu əməliyyatda 3-4 nəfər deyil, bütün xalq iştirak edirdi. Enkasatorun birdən-birə yox olduğunu xəbər verənlər, onun səsinə eşitənlər. M1 markalı maşının Buynaqxs küçəsi ilə yuxarı şığıdığına maşının nömrəsini görənlər bütün bu məlumatı toplamaqda milis seçicilərinə çox kömək edirdilər. Ən qiymətli məlumatı 11 yaşlı Vladimir Sarokin adlı pionerdən aldı. Sarokinin verdiyi xəbərə görə o bacısını yaxındakı uşaq bağçasından evə aparırdı. Dar dəmir yolu körpüsünün altından keçəndə bir maşın yel kimi onun yanından ötdü. Maşının işıqları sönmüşdü. Kevza maşından hoppanıp sağa, taxtaşalban anbarına tərəf qaçdı. Onun əlində yekə bir bağlama var idi. Özü də desəcək çox ağır idi. Disinə ayaqlarına toxunub ona qaçmağa mane olurdu. Beləliklə Tarlanov lazım olan məlumatı yoxlayıb əməliyyat xəttini təyin edir və dərhal cinayətin izininə düşərək cinayətkarı yaxalayır. İlk vaxtlar Teymur Kapitan Tərlanovun işi soluna, bacarığına heyran qalır. Zəngin təcrübəsi olan bu adama qıftə edirdi. Ona belə gəlirdi ki, Tərlanovun işi hamı üçün bütün əməliyyat müvəqqəlləri üçün nümunə ola bilər. Lakin get-getə mürəkkəb əməliyyatların həllində iştirak edə-edə bəzi şeylər Teymura təəccüblü gəlir. Daha doğrusu baş əməliyyat müvəqqəllinin işində olan bəzi cəhətlər O nə qənaətmirdi. Bəla burasında idi ki, kapitan Tərlanov onun işində nöqsan tutanları sevmirdi. Əvvəla ona görə ki, doğrudan da bacarıqlı bir işçi idi, ikincisi də onun şöbəsinin apardığı işlərin 80 faizini usta açılır. Ölsə də bu 80 faizi açan Tərlanov, qalan 20 faizi açıb bilməyənlər isə başqaları. O cümlədən Teymur olurdu. Bunlardan əlavə Tərlanov çox hazır cavab adamı idi. O, noksanlı fikrini belə müdafiə edib istədiyini danışığındakı məntiqlə yeridə bilərdi. Teymurun fikrinə görə Tərlanovun səhvi onda idi ki, o apardığı işin dərindliyinə getmir, özdən keçir. Bir sözlə, keyfiyyətə yox, açılan hadisələrin sayına fikir verirdi. Teymuru qanə etməyən nə idi? Əm bir markalı maşın binə qadının dar dəmir yolunu keçəndən sonra bir anlığa dayanmış. Pioner Vladimir Sarokinin dediyi ki, mə orda. Əlində bağlama olan bir nəfər maşından hopbanıb taxtaş alban anbarına tərəf qaçmışdı. Axı bu adamların bir qismi maşının o biri qapısından da çıxıb qaranlıq içində yox ola bilərdilər. Teryanov bütün bu cinayətin iki nəfər N1 markalı minik maşınının sürücüsü Şəfi Atamoglanov və heç bir peşəsi olmayan Əlibala Əsadov tərəfindən edildiyi ilə kifayətlənmişdi. İmkansız bir pehləvancüssəli bir kişi idi. Belə kişini toqquzla vurub bir an içərisində maşına sürəkləmək və cəld aradan qaçmaq üçün iki nəfər adam kifayət idimi? Teymur müstəntək Səmədovun bu iki nəfəri ayrı-ayrılıqda dindirməsində də iştirak edirdi. Səmədov adəti üzrə qəribə bir tərzdə gülərək soruşdu. Deməli, sən nəyinkə, familiyanı, atanın adını, hətta öz adını da yaddan çıxarmısan. Dostaq oğlan ayağını, ayağının üstünə aşırıb bir qolunu stolun söykənəcəyinin dalına keçirdi və həyasız, həyasız dişlər nağartdı. Ad zəhrimar bəyəm birdi, ikidi, adamın yadında qalsın. Adamın bir neçə adı ola bilməz. Ad bir olar. Amma mən bir neçə ləqəbi olan adamlara da rast gəlmişəm. Kəsvə bax. Adını, atanın adını, familiyanı de. Dədim ki, çoxluğundan zəhrimarın heç biri yadımda qalmur. Uçluqdakı özünüz bilirsiz yoldaş nəçənlik. Kimin keyfin necə istəyib mənə elə ad qoyub. Nə üçün səni öz adınla çağırmırdılar? Ona görə ki, əsl adını bilmirdilər. Nə üçün bilmirdilər? Ona görə ki, özüm də bilmirdim. Cəmədov yumruğunu stola çırpıb ayağa qalxdı. Bəs də özünü tülkülüyə vurdun murdar. Oğlan dinmədi, vəziyyətini dəyişmədi qar almış, dodaqları qaşdı. Bir-birindən aralı iri dişləri ağardı. Gözləri məst olmuş adamların gözləri kimi axdı. O gülürdü. Adın, familiyan, atanın adı deyəsəmədov Dəmir kimi cingiltili, möhkəm bir səslə əmr etdi. Bu səsdə itaat tələb edən bir güc var idi. Lakin oğlan yenə cavab vermədi. Sonra çox sakit Ey, tənasız bir tərzdə çiyinlər nə oynadı bayaq ha qaldı. Bizim söhbətimiz baş tutmayacaq, nəçännik. Mənim yaddaşım xarabdır. Sənə düz cavab verə bilməyəcəyəm. Səmədov stolun arxasından çıxıb ağır-ağır ona yaxınlaşdı və iti xəncər kimi adamın qəlbinə işləyən gözlərini arsız oğlanın gözlərini sancdı. Sən dusa gedəndə mən duzdan qayıtdım, bildin? Mənəm ayır Səmədov deyəyəllər. Oğlan yenə də çiyinlərininə çəkdi. Adımı bilsəydim mən də deyərdim ki, mənə də filan kəs deyərlər. Sənin adın Ələvala Məmmədşir oğlu Əsədovdur. Sən oğrursan, quldursan, yol kəsənsən, tüfeylisən. Sən xalqın düşmənisən. İndi bildin kimsən? Ələvala eyni arsız tövrə ilə cavab verdi. Bildim. Otur. Əlbala 3 yaşıq oynamağa adət etmiş adamlar kimi pəncəyə nə təklərini yığışdırıb əvvəlki yerində əyləşdi. Harda? Nə vaxtdan adan olmuşsan? Yadıma gəlmir. Mənə bax Əsadov, yəqin ki öz tələbçilərinin arasında deyirsən. Mən kişiyəm, ceyiləm. Amma burada ceyillikdən bir əsər görmürəm. Bəs də tələxəklik elədin. Əlbala da birdən-birə ciddiləşib kovud-kovud cavab verdi. Həstəxli var. Sənə mənim ata-anamla nə işim var? Söz-soruş, söz-eşid. Bağ nəcännik, uzun sözün qısası, o kişini mən soymuşam. Tək başına, lap tək başına, yəni belə ölü olduq ki, onu da bacarmadıq. Sən inkassatorun o vaxt əmanət kassasında olacağını hardan bilirdin? Çoxdan onun izinə düşmüşdüm. Yəni demək istəyirəm ki, o kişinin qanı çoxdan getmişdi. Neçə vaxt dedi ki, onu izləyirdin. Onun 5 gün. Onun saat 5 tamamda həmin əmanət xəssasında olacağını sənə kim xəbər vermişdi? Dədim ki, heç kəs. Özüm dalınca düşmüşdüm. 2-3 kassaya girib çıxandan sonra ora getməli idi. Nə bilirdin? O kişinin marşrutu elə idi. Bəs maşını kim sürürdü? Özü. Maşını sürməyi hardan öyrənmişdin? Eh, Həbəsin məhəllədə daşa itə vursan maşın sürənə dəyər. Maşın kimi nə idi? Bilmirəm. Bəs o maşını hardan ələ keçirmişdin? Qaçırtmışdım. Hardan? Restoranın qapısından. Hansı restoranın? Novaya Evropanın. Nə yaxşı işin raz gətirib maşını da düşüb sənin üçün. O maşın hər gün o vaqlar restoranın yanında dururdu. Deməli maşının da yerinə əvvəlcədən nişanlamışdın? Bəs necə? Maşında səndən başqa daha kim var idi? Heç kəs. Mənə bax Əsədov, dedim ki, özünü tələxfək yerinə qoyma. O inkassator kişi sənə bir qapaz vursa idi, ordaca canın çıxardı. Onu vurub yıxmaq üçün azı 5 nəfər sənin kimiisi lazımi idi. Dey görüm səninlə daha kim var idi? Heç kəs. Əsədov, onu bil ki, yalan izahat verməklə öz təqsirini daha da ağırlaşdırırsan. İslammışın yağışdan nə qorxusu? Dey görüm səninlə daha kim var idi. Deyirəm ki tək idi. İnanmırsan yoxla. Deməli o kişinin tək gözün vurdun? Bəli. Nə ilə? Bilmirəm. Əlimə nə keçibsə onunla da xosunva elədim. Bilmirəm qəmberdi yoxsa maşının açarı idi. Bəs o ağırlıqda adamı səninlə maşına kim çəkib apardı? Özü. Onda sən lap pahlavansan ki Təqsirini daha dağırlaşdırırsan. Da Axı sən tək olmamısan. Bunu mənə kim sübut edə bilər? Sənin bir nəqədi keçidinin yanında maşından düşüb qaçağından sonra o maşını sürən adam. Yox, nəcəndik? Sən də yan perquludun. Maşında məndən başqa ins-cins yox idi. Mən maşını harda qoymuşamsa, sən də onu oradan tapmısan. Maşını çatmanın yolunda tutmuşuq. Onda yaxın maşını boş görüb qaçırmaq istəyiblər. O qədər mənim kimi dələduz var ki, Səmədov qələmi ona satdı. Oxuq ölçək. Əlbəlolap protokolu alıb imza yerində kələ götür bir qol çəkdi. Oxumaq nəyə gərəkdi, nəcənnik? Mən sizə inanıram. Amma sən mənə inanmırsan. Sənin nəfəsin yalanla gedib gəlir. Özü də nahaf yerə. Get fikirlər. Gələn dəfə yoldaşlarının adını deyərsən. Əlvala güldü. Bu da sənin üçün mənim ad-familiyam deyil ki, gedib ev dəftərlərini axtarıb tapasan. Bu çətin məsələdir, nəcännik. Mən deyirəm bu işi tək görmüşəm. Sən deyirsən ki, yoldaşların olub. Axtar nəcännik, taparsan qəmin kəb. Tapmazsan onlar məndeyəm. Xuda hafiz. O əllərini pəncəyindən cibinə salıb otaqdan çıxdı. Səmədov 1 martı minik maşınının sürücüsü Şəfi Atam oğluanovu da bu tərsdə dindirdi. Şəfi də Əlbəla Əsədov kimi təqsiri ancaq öz boynuna aldı. Bu işi tək gördüyünü dedi. Onlar heç biri digərinin əlaqə keçdiyindən xəbərdar deyildi. Səmədov onları üzləşdirəndə Əlbəla Əsədov öz yoldaşına istiqamət vermək üçün cəld dilləndi. Qəmin kəm nəcənək, məsələnin üstünü açdın. Bu işi kimiz görmüşük? Səmədov bu işi iki nəfərin tutmadığını sübut etmək üçün biraz da cəhd göstərdi, lakin heç bir dəlil tapa bilmədi. Həm o iki nəfər məhkəmə dayanmışdı, həm də deyəsən Mayor Səmədovun işi çox da qurdalamaq həvəsi gəlmirdi. Beləliklə cinayətkarlar tutulmuş, təqsirlərini boyunlarına almış, inkassatorun əlindən qapılmış İçi pulla dolu çanta dövlətə qaytarılmışdı. Cinayətçilər inkassatorun öldüyünü düşünüb onu binəvədə tərəfdə yerə tullanmışdılar. Lakin həşini itirmiş inkassator bir neçə saatdan sonra özünə gəlmiş. Bir müddət xəstəxanada yatıb yaxşılaşmış və gəzməyə başlamışdı. Qəribə bir rəs idi ki, o başına gələn bu əhvalat haqqında heç bir tutarlı izahat verə bilmirdi. Bircə onu deyirdi ki, hava qaralmağa başlamışdı. Bərk soyuq idi. Əmanət xissəsi xəlvət yerdə olduğundan nə qıçədə, nə də tində bir adam var idi. Birdən elə bil ev uçdu. Başımın nə isə ağır bir şeydə idi. Gözüm hər şeyi dörd gördü. Və salam. İnkasatorun özündən şöpələnmək olmazdı. Bu işdə çoxdan bəri işləyirdi. Özü də təmiz adam idi. O dərk onun bu cavabı Mayor Səmədovu təmin etmişdi. Teymur isə nədənsə uzun müddət rahat ola bilmədi. Əgər onun imkanı olsaydı, hökmdar həmin əmanət xassasında işləyən adamlarla məşğul olar. İki cinayətkarın yaxasından belə asanlıqla əl çəkməzd. Teymur fikrincə iki nəfəri təqsirləndirib işi bitmiş hesab etməklə Bu işdə iştirak edən və əlaqə keçməyən qalan cinayətkarlara bəraət qazandırılmışdı. Demək məsuliyyətə cəlb edilməyən, heç bir şeydən qorxmayan bu adamlar yeni cinayətlər edə bilərdilər, çünki canlarını asanlıqla qurtarmışdılar. Bundan sonrakı işlərdə də kapitan Tərlanovun və mayor Səmədovun iş üsulundakı həm güclü, həm zəif cəhətləri görüb dərk edən Teymur Gələcik əməliyyat müvəkkili kimi get-gedə pıxtalaşırdı. Bununla bərabər hüquqşünaslıqla məşğul olan milis leytenantı bir çətin nəzəri məsələ ətrafında da tez-tez düşünməli olurdu. Bu cür cinayətkarlar hardan və necə törəyirdi? Teymur onu düşündürən dərîn, bəzən də fəlsəfi məsələlər haqqında ara bir söhbət açaraq qardaşı Seymura deyirdi. Elə bax Əli Bala Əsədovu götürək, atası əlildi. Əlil olmamışdan qabaq tramvay parkında işləyirdi. Bir gün hardasa içib tramvay altına düşüb bir qıçını kəsfələr. Anası da ki savatsız, evdar qadındır. Qardaşları evlənib, hərəsi bir rayon dəyişdirir. Bir bacısı Erdəddədir. Bacısının əri yaxşı ailədəndir. Özü də mexanikdir. Ailəsində, qohumlarından nə bir oğru, nə bir quldur var. Bəs bu Əlibala kima baxıb bu yola düşüb. Bəs sürücü Şəfi Atamoğlanovu götürək. Əlində sənəti, altında minək maşını. Tez-tez rayonlara gedir. Görür cəmat necə işləyir. Nəcib insanlarla qaynıyib qarışır. Bəs bu Şəfi niyə birdən-birə gəlib o oğruya quldura qoşulub? Bəs niyə sən mən oğurluq etmirəm? Sənin əlində gözəl sənətin var. Mən də bu yaxınlarda diplom alacam. Heç işimdən də narazı deyiləm. Çox çətin işdi, amma lazımladı. Hələ mən öz maşının yarısını Ələddinin ailəsinə verirəm. Bəs niyə sən mən oğru olmuruq? Bu iki nəfər oğru olur. Ax ah, onlar da bizimkim adamlardı. Heç bir şeyləri bizdən əskik deyil. Bizim atamız cəfədə həlak oldu. Amə Ələbalanın atası əlildi. Ələbala özü ki, əlil deyil. Qolu qçı, başı yerindədir. İndi də fikirlə fikirlə qardaşının üzünə baxıb soruşdu. Buna sən nə deyirsən, Səymur? Axı sən ağıllı oğlansan, savadlı oğlansan. Səymur gülümsinə peysərinə qaçdı. Nə deyim, vallah, sən bilən yaxşıdır. Lakin Teymur ondan əl çəkmək istəmirdi. Niyaz Şəfi Atamoglanov, Ələvala Əsədov yaxud o Ələddini öldürənlər oğru, quldur, cani olublar. Seymur bir müddət fikirləşdi. Sonra dedi: Mənə belə gəlir ki, adamın öz canından gəlməlidir. Necə yani? Mənim ağlım kəsəndir belədir ki, biri yaxşı alim olur, amma hamı yaxşı alim ola bilmir axı. Deməli biri yaxşı alim olmağı bacarır. Öbürə bacarmar. Amma o da alim kimi yaşamaq istəyir. Ya da baxıb görür mən yaxşı yaşayıram. Mənim hər şeyim var. Amma onunki yoxdur. Əlində də bir sənəd yoxdur ki, o da mənim kimi yaşasa. Gözü götürmür. Gəlir mənim evimi soyur. Axı adamların hamısı bir cür olmur. Görürsən ki, biri paxıldı, yalançıdı. Biri təmizkardı, biri pintidi. Bu oğrular da belə. Teymur başını buladı. "Yox, Seymur, belə deyil." Belə vaxslarda Seymur papağını götürüb qapıya tərəf gedir. Özr istəyir. İşə tələsdiyini bildirirdi. Deyəsən böyük qardaşının dedikləri ona xoş gəlmirdi. Seymurun bu hərəkəti nədənsə Teymura çox toxunurdu. Cəvahirin gözlərindəki təşviş daha da artırdı. Ot elə Seymurun başına hərlənib təkrar-təkrar deyirdi: Ana sənə qurban. Sən də özünə iş tapdın. Nə gecəm var, nə gündüzün. Cəmaatın evini yığırsan. O tutulan uşaqların ata-anası sənə qarğış edər axı. Teymur gülümseyib cavab verirdi. Biz cəmaatın evini yığmırıq. Tikirikənə cəmaatın evini yığmaq istəyənləri tutub islah edirik. Axı aybala, belə açığı qorxuram və sən düşmən qazanasan. deyə Cəvahir rahatlıq bilmirdi. Ayam sənin üçün başqa sənəd qəhəttdi. Bir də gördün ki, bir yol kəsəni tutdun. Onun da qohum qardaşı sənə tələ qurdu. Bəs mən başı daşlı bunu necə davam gətirərəm? Hər dəfə səni şəhidəndə ağlama, mincür fikir gəlir. Yerimdə qovruluram, yata bilmirəm. Sən də avada olanda da belə idi. İndi də beləyəm. Bilə bilərəm ki, sən yenə də davadasan anasını gözü yaşlı və narahat görən Teymur onu başa salmaq üçün az qalırdı ki cəbhədən Bakıya qayıtdığı gecəki əhvalatı və onun özünü ağır vəziyyətə salan canilər haqqında anasına danışsın. Amma yenə də özünü saxlayır da. Elə drana. Bu da bir növ cəbhədir deyə anasının saçlarını oxşuyur. Xırdalaşmış qəşəng ala gözlərindən öpürdü. Zaman keçdikcə Təmurun öz çətinin şah haqqındakı təsəvvürü get-gedə genişlənir və beynində doğan saysız-hesabsız suallara cavab tapmaq üçün tez-tez müəllimlərlə söhbət edir, məsləhətləşirdi. Ona görə gəlirdi ki, cinayət, həm də düşünülmüş cinayət şaxəli bir ağacdı. Bu ağacın dərin kökləri, iri-kötüyü, saysız-hesabsız budaqları var. Məhkəm köksalmış bel ağacı asanlıqla yığıb məhf etmək mümkün deyil. Özü də bu ağaç zəhərli meyvələr gətirir. Bu meyvələrin dadı bəzən onları yeyənlərə şirin, ləzzətli gəlir. Hoşunu dumanlandırır, ağlını çaşdırar, zəhərliyir. Bəzən də sağalması mümkün olmayan xəstəliklərə də çaredir. Bel ağacları göz qapağında bitmir. Belə ağacları axtarıb tapmaq Bütün budaqları, meyvələri, kötüyü və kökləri ilə bir yerdə qoparmaq, məhv etmək lazımdır. Kapitan Tərlanov isə qaranlıqda yolunu kəssə, ona mane olan budaqları tapar, axındırıb tələsə girəlliyər. Bir də geri qayıdıb o şaxəli ağacı axdırmırdı. Haqqında gedən xoşa gəlməz söz-söhbətə baxmayaraq, Teymur əvvəlki kimi məhəllənin papiros çəkən gənniyətmələrinə Və tək tük anaşa çəkən cavanlarına rahatlıq vermirdi. Nəcil adamlarla yanaşı bir ovut cinayətkarın da yaşayıb çirkin işlərlə məşğul olduğunu hər kün duyub hiss edən Teymur Cahanqirov çox qəzəblənirdi. Yenə də tez-tez onu düşündürən, ona əziyyət verən suallara cavab tapmaq üçün çoxlu mütaliə edir. Elmi nəzəri kitablarla yanaşı Maksim Gorkinin, Dastayevskenin, Stefan Svegen, Dreiserin əsərlərini oxuyurdu. Hər kitabı başa vurub özücüm qeydlər edir. Nədənsə yanaqlarında xırda. Qəşəng xallar səpələnmiş o qızsa, Lehvana. Onun qoca tədrisissə müdir Cəfərzadənin çəkdiyi şəkillər haqqında dediklərini. Məni başa düşürsünüzmü? Yahut Nizaminin şeirlərini Oxumusunuzmu deyə soruşduğunu xatırlayırdı. Axı nə üçün Ləman mənim az mütaliə etdiyimi, az kitab oxuduğumu, hətta Nizaminin şeirlərini oxumadığımı düşünürdü. Kim bilir? Yəqin ki bunu mənim gözlərimdən də oxumaq çətin deyildi. Ləmanla görüşdüyü vaxtlar Teymurun həyat, ədəbiyyat haqqındakı təsəvvürü o qədər də geniş deyildi. Daha doğrusu onun bildiyi məktəbdə aldığı təhsilin çərçivəsindən kənara çıxmırdı. Qəbvi şöbədə oxuduğu müddət ərzində hüquqşünaslığı dair öyrəndikləri hələ nə tamam idi. O özünü sərbəst taparmağı bacaran, öz dəyanəti ilə güvənən, təsviri incə sənətdən, nizami tən bacarıqla danışa bilən lemandan ancaq bir cəhətdə köçlüy idi. Təmir cəbhə görmüşdü dafələrlə ölümlə üzləşmişdi, yaralanmışdı, günlərla palçıq içində sürünməli olmuşdu. Həftələrlə döyüşbəndi arxasında meşələrdə qalmışdı. Əziz yoldaşlarının can verdiyini görmüş. Onların gözlərini öz əlləri ilə qapamışdı. O fiziki ağrıların nə olduğunu doymuş. Cərrahın bıçağı ətini kəsdikdə, sümüyünü qaşıdıqda işlərini keçiyib çığırmamğa çalışmışdı. O ata dağı görmüşdü. Leman isə bütün bunları görməmişdi. Onun atası da, anası da sağ idi. Teymur topların, mermilərin, bombaların gürültüsü çərçivəsində düşməni addım-addım eşitərkən, -addım qulaqpatracı gürültünü dinlərkən Leman atasının məharətlə çaldığı tarın tərənnəsini eşitmişdi. Düzdür, Teymur Lemanın ölsünü, nə də ata-anasını bu işdə təqsirləndirmirdi. Çünki Lemanın atası musiqi müəllimi idi, dərs deyirdi. Bu o demək idi ki, o, top səslərinin bir gün kəsiləcəyinə, gözəl çalğıcıların, müğənnilərin yenə də lazım olacağına inanırdı. Bütün bunlara baxmayaraq son görüşdə Leman özünü Teymurun qarşısında elə aparmışdı ki, Gülya Otey Mərdan həm yaşda böyükdü, həm də ağılda üstündü. Daha doğrusu, o bunu sübut etməyə heç bir cəhd göstərməmişdi. O soruşmuşdu: "Başa düşürsünüzmü, yoxsa oxumusunuzmu?" Bu suallarının əlavə mənalı baxışlarında da nə isə bir üstünlük duyulurdu. Elə bel o, teymurun başa düşməsi üçün çox sadə danışmağa çalışırdı. Elə bil onun inciyəcəyindən və ya xot başa düşməyəcəyindən ehtiyat edirdi. Əlbəttə Teymur bunu elə o vaxt hiss etmişdi. Özüdə nədənsə inciməmişdi. Bu ona çox qəribə gəlmişdi. Ancaq ardəsa qəlbinin dərîn yerində gizli bir etiraz oyanmışdı. Həm də bu etiraz Lemanə qarşı deyil. Öz biliyinə, dünya görüşünün darlığına qarşı doğulmuşdu. Oysar istəməs əlində keçən kitabları başa vurub təzəsini oxumaq üçün fürsət axtarırdı. Əlbəttə də həyat təkcə canilərdən və caniləri axtaranlardan ibarət deyildi. Lakin Temur istər istəməz, tamamilə kənar hadisələri insan zəkasında, insan həyatında, insan psixologiyasında əmələ gələn dəyişiklikləri onun bu və ya başqa bir hərəkətin nə üçün etdiyini buraxdığı səhflərlə əlaqələndirər. Bu səhvin nə vaxt qəbahətə çevrildiyini və bu qəbahətin nə vaxt cinayət törətdiyini axtarıb tapmağa çalışırdı. Bəs Temura şəxsi həyatı, nə üçün o gəzib dolanmağa, sevib-sevilməyə, özünə şəxsi həyat qurmağa heç bir həvəs göstərmirdi? Axı belə şeylər çox vaxt əvvəlcədən düşünülmədən olur. Çünki Teymur mənim 25 yaşım var. Mən daha evlənə bilərəm. "İndi mən evlənməliyəm" deyə müəyyən olunmuş qaydalarla ailə quran adamlardan deyildi. Teymur kimi adamlar üçün bu çox çətindir, həm də son dərəcə incə bir məsələ idi. "Mən evlənmək istəyirəm" deyə gedib orda-burda, oyin üstün, boyun üstün qabağında durub, yaxud bu qonşuya, o qonşuya Boko həmən Okohomana vəna adam göndərib qız axtarmaq təymura qəribə gəlirdi. Teymur kimi adamların şəxsi həyatında həll edici rol oynayan təsadüflərin özlərində də bir zərurət, özü də çox mühim bir zərurət olmalıdır. Məsələn, Teymur ilə Manla çox təsadüfi görüşüb onu ötməyə həvəs göstərmişdi. Onun harda yaşadığını hökmən öyrənmək istəmişdi. Sonra onun kim olduğunu da bilmişdi. Burada da bir təsadüf. Həmin gecə Lemanın çıxırıb kömək etdirməsi, ona rast gəlməsi idi. Lakin bu təsadüf özü də zərurətdən doğurdu. Əgər Təmirin başına o qorxulu əhvalat gəlməsəydi, bəlkə də Təmir bu qızı ötməyə o qədər də həvəs göstərməzdi. Əksinə, ona sataşmaq istəyən o iki oğlanın ardınca gedib onları tutmağa çalışardı. Devəli Teymur məslemanı ötmək zərurətini hiss edib onunla getmiş. Dalandakı görüşdə onu görmüş. Özünə xas olan bir təmkin, qara qabaqlıqla, ləvanın işıq saçan havanı valeh etməyə qadir olmasa da, Teymurun xoşuna gələn gözəlliyi onun ürəyinin qanını qaynatmışdı. Əgər Teymur Ləman kimi düşünüb danışa bilsəydi, Ləmanı maraqlandıran mövzulara əl atsaydı, onun ürəyində hörmət, qıftoyada bilsəydi bəlkə də onların tanışlığı davam edər. Elə bir gün gələrdi ki, onlar məhz bir-biri üçün yarandıqlarını qəti edib evlənərdilər. Burda mümkün olmayan heç bir şey yox idi, çünki Ləman Teymurun müşahidəsinə görə başqalarına hörmət etməyi bacarırdı. Bir halda ki 60 yaşlarında olan o acı dil, xəstə Cəfərzadəyə hörmət etməyi, qayğı göstərməyi bacarırdısə, deməli əgər layaqəti olardsa Teymur da bu hörmət və qayğını göstərə bilərdi. Amalıman bunu istəmədi. Teymur da ondan incimədi. Lakin insan başqalarına qarşı nə qədər təmkinli və dəyanətli olursa, xasiyyətinin bütün bu keyfiyyətləri o onun özünə eyni təsiri göstərmir. Çünki deyimər kimi adamlar belə şərtiliyə yol vermir. Özlərini yalançı xəyallarla aldatmır. Buna görə də həyatdan sərt həqiqətlərdən uzaqlaşmırlar. Bu demək deyildi ki, onlar səhv etmirlər. Belə adamlar ancaq xarici mühitin təsiri və yaxud təcrübənin azlığı ucundan müəyyən səhvlərə yol verirlər. Ey insanlar da belələri başqalarına nisbətən daha az səhv edirlər. Buna görə də Teymur öz özlüyündə Lemanla onun arasında olan qısa tanışlıq haqqında düşünür. Bu tanışlığın nə üçün tez qırıldığının səbəblərini axtarırdı. Bunun bir neçə səbəbi ola bilərdi. Əvvələn Teymurun zəhimli həm də bir qədər yöndəmsiz görünüşü qızın xoşuna gəlməyə bilər. Yaxud zövqünə uyğun olmaya bilərdi. O biri tərəfdən ola bilsin ki, Teymurun öz ağlı, zəkası, mədəniyyəti, dünya görüşü ilə onun tələblərinə heç birə cavab verə bilməyəcəyini duyub tamamilə başqa-başqa adamlar olduqlarını qəte etmişdi. Bir də ola bilər ki, Teymurun əynindəki milis paltarı rəssam qızın xoşuna gəlməmişdi. Hətta Teymurun öz doğma anası da onun bu işi buraxıb başqa bir sənətə axtarmasını istəyirdi. Hər halda bu səbəblərdən biri, bəlkə də hamısı bir yerdə onun Lemanla bir daha görüşməsinə mane olmuşdu. Teymur ağır təbiətli bir oğlandı. O heç kəsin qabağında alçalmazdı. Buna görə də o gecə Lemanın bir daha onunla görüşməyə səy göstərməməsini xahiş etdiyini unuda bilmir. Və bir ilə yaxın idi ki, nə onu bir yerdə axtarır, nə də ki rast gəlirdi. Lakin Temirun işi belə idi ki, o istər istəməz daha xırda və böyük hadisələrin şahidi və iştirakçısı olurdu. Bir gün yoxlamadan qayıdarkən temir tramvayın dalınca qaçan, onun qapılarından asılıb çantalarını havada yelləyən, konduktor yaxınlaşanda tramvay hərəkət edə-edə ed yerə hoppanan, uzaqlaşdıqca təzədən qaçıb tramvayın dəstəyindən yapışaraq sallanan Qonduktora dil göstərən bir neçə məktəblini görüb cibindəki fışqırığını çıxardı. Melis idarəsində işlədiyi bu neçə vaxtda o ilk dəfə olaraq zildən fit verdi, və tramvayı dayandırıb uşaqlara sarı qaşdı. Uşaqlar ətrafa səpələndilər. Teymir bir anlığa ayaq saxlayıb fikirləşdi ki, hansının dalınca qaçsın. Birinələ keçirsəydik kifayət idi. O şapkasını başına tərsinə geymiş bir oğlanın dalınca qaştı. Oğlan tələsik adamların arasına soxulub gözdən itdi. Cavan oğlanlardan biri xoşa gəlməz qəhqəhə ilə gülüb Teymura nə isə ağır bir söz atdı. Teymur cəld o bir səkiyə qaçmış, iki uşağın dalınca düşdü. Əgər yoldan keçən bir qadın və əlində portvel olan yaşlı bir kişi uşaqlardan birini tutup saxlamasaydılar, Bəlkə də Teymur onların dalınca çox qaçmalı olacaqdı. Teymur uşağın əlindən yapışıb sanki onun dartınaraq: "Əmi, burax, daha eləmirəm, burax gedim evə, daha tramvayın dalına minmərəm." deyə yalvardığını eşitmirmiş kimi özü ilə apardı. Arap irə döyünüb hirsli hirsli oğlanın üzünə baxırdı. Uşağın 11-12 yaşı olardı. Ağbəniz bir oğlan idi, təmiz və səliqəli geyinmişdi. Görünür, dəcəl uşaqlara qoşulub körlanmışdı. Teymur uşağı birbaş milits şöbəsinə gətirib növbətçiyə təhvil verdi və tapşırdı ki, ünvanını öyrənib atasını yaxud anasını çağırsın. Bir saatdan sonra milits serjanti həmin uşağı Teymurun otağına gətirdi. "Atası gəlibmi?" deyə Teymur soruşdu. "Xeyr, yoldaş Cahangirov, bacısı gəlib. Çağırın onu buraya." Serjant çox sadə və həm də zövqlə geyinmiş bir qızı içəri buraxdı və qızın da Teymur Cahangirovun da birdən-birə dəyişdiklərini görüb təəccübləndi. Teymur serjanta tərəf dönüb asdan dedi: "Sən gedə bilərsən." Qız Leman idi. Onlar diməz gülümsündülər. Teymurun təbəssümündə təəccüb və heyranət, Lemanın təbəssümündə qəzəb duyulurdu. Bu görüşün təqsirkarı olan Nəriman isə qaşlarını çatıp gözaltı onlara baxır. Nə üçün gülümsündüklərini heç bir başa düşə bilmirdi. "Hoş gördük, Ləvan," deyə təmir görünüşünə uyuşmayan məhriban bir səslə dilləndi. "Buyur, əyləş." Ləmon onun salamını aldı, nə də əyləşdi. İncik bir tərzi ilə onu səsib dedi. "Görün öz vəzifənizdən nə kimi işlər üçün istifadə edirsiniz?" Nə çəmeqər. Ləvən qəsəbindən otaqda kiçik uşaq olduğunu belə unudaraq bütün ürəyindəkiləri bir nəfəsə təmvərayaxdırdı. Bu yaşa çatmışam, Almaniyə şövbəsinə bir cə dəfə o da pasportumu almağa gəlmişəm. Niyə bu cəmaata göz verib işıq vermirsiniz? Məni bura nə üçün çağırmısınız? Axı sizə demişdim ki, bir də mənə yaxın düşməyin. Həm də ki məni görmək üçün küçədə, evimizin yanında da güdüb yolumu kəsə bilərdiniz. Siz ki bunu yaxşı bacarırsınız. Daha bu uşağın ürəyini özmək nə üçün? Deyin görüm mənim qardaşımın təqsiri nədir? Bu sözlər Temirə çox ağır gəldi. O gözlənilmədən rəsmiyyət keçici biləmanla sizə də danışmağa başladı. Özü də başını qaldırmadan danışdı. Ona elə gəlirdi ki, bu təhqiramiz sözləri deyən Leman deyil, bir başqasıdır. Təqsirin böyüyü bu uşaqda yox, sizdədir vətəndaş Əşrəfzadə. Sizdə və sizin ata-ananızdadır. Temurun səsinin ahənginin birdən-birə dəyişməsi elə belə məni ayıldı. Mənim təqsirim nədir? Siz ki, özünüzdən çox-çox yaşlı adamların başına ağıl qoya bilərsiniz. Mən kimin başına ağıl qoymuşam? Müəlliminiz Cəfərzadənin. Siz yaxşı rəssam olduğuna onun özünə sübut etməyi bacarmışsınız. Elə indicə mənim də başıma ağıl qoyurdunuz. Bu ağıldan biraz da qardaşınızın başına qoysaydınız pis olmazdı. Leman qardaşına sarı dönüb soruşdu. "Ədə nə eləmsə?" Nəriman gözlərini yerə tikib mızıldanma-mızıldana cavab verdi. "Evət, eləsirdim. Tramvayın dalınca qaçıb mindim." Teymur acıqla-acıqla onun yalanını tutdu. Əli isə əks tərəfə gedən tramvaya niyə minirdin? Hələ üstəlik konduktorada dilini göstərirdin. Nəreman yenə məzdlandı. Dilini göstərən mən deyildim. Ərəstdən idi. Sən yenə də o dələduza qoşulmusan deyə Ləman qardaşına yaxınlaşdı. Teymurcət soruşdu. Siz ouşağın ailəsinə beləsiniz? Lapatasını vurmundan düşüb. Atası nə tökür o da yığır. Onun atası nəcidir ki? Ləman birdən döyüküb dayandı. Nəbil. Təmir ağır-ağır qalxdı və üzünün Ərəmana tutub soruşdu. Ərəstunun familiyası nədir? Uşaq bacısına baxıb cavab verdi. Namasov. Təmir yenə də üzünü Ləmana sarı çevirdi. Namasovun sənəti nədir? Ləvan bir az da tutuldu. Nə bilim, bizim yuxarı məhəllələrin pis tərəflərindən biridir o, ki, qonşular arasında heç bir yaxınlıq yoxdur. Aralğa sükut çəkdi və bu sükut içində Teymur soyuqdanlıqla dedi. Belə çıxır ki, Ərastunun atası Namazovun nə işlə məşğul olduğunu demək istəmirsiniz? Ləman pürtdü. Mən bura ev yığmağa gəlməmişəm. Nə sözünüz var deyən qardaşımı götürüb getdi. Teymur acı-acı güləmsindi. Əgər məhəllə qonşunuz Namazov natəmiz işlər görürsə, Ləman çiyinlərini çəkdi. Belə işlərə siz baxırsınız. Gədin özünüz axtarın, tapın, öyrənin. Təmirməzəm mətləb aşını buladı. Siz kimsiniz? Biz kimik? Biz də sizin dincliyinizi qoruyuruq. Cənaət bizə kömək etməsə, biz bir çox cinayətin üstünü aça bilmərik. Hamımızın məqsədi birdir. Namazov haqqında nə bilirsinizsə, bizə xəbər verməlisiniz. Dədim ki, bilmirəm. Bunun mənə təxli yoxdu. Bəs kimə dəhli var? Sizin qardaşınızı pis yola aparan onun oğlu Ərəstun deyilmi? Bəs Ərəstuna pis tərbiyə verən onun atası deyilmi? Ləman etinasızlıkla qaşlarını qaldırıb üzünü yana çevirdi. Bəncə məsələni bu qədər böyütməyə dəyməz. Görən desin nə olub. Uşaq təcəllü gedib tramvaya minib, dilini göstərib. Əlbəttə bu yaxşı iş deyil. Evdə biz ona əməlli başla açıqlanacaq. Amasız məsələni çox böyüdürsünüz, yoldaş kiçik leytnant. Lavon bu sözləri deyib qardaşının əlindən tutdu və qapıya tərəf yollandı. Onlar qapıdan çıxmaq istəyirdilər ki, Təmir Lemanı çağırdı. Leman qardaşını bayırda qoyub özü içəri girdi. Məsəl var, dana dana gör olar. Əgər Arastun bu gün atasından bir pis şey öyrənəcəksə, sabah gəlib onu məktəb yoldaşlarının arasında yayacaq. Bu kin tramvaya biletsiz mindiği, dilini göstərdiyi üçün cəzalanmasa, sabah daha bir nalayiq görəcəkdi. Məsələn, cəbə girəcək, əllərdən şey qapıb qaçacaqdı. Sizin də qardaşınız ona qoşulacaq. Qovar oynayacaqlar, papiroz anaşa çəkəcəklər, içki içəcəklər. Pul olmayanda daha böyük cinayətlərə əl atacaqlar. Ev yaracaqlar, yol kəsəcəklər. Görürsünüzmü belə xırda cinayətlərin qabağı alınmıyanda bunlar get-gedə böyüyür. Cinayət törədir. Ağıb bu cinayət sizin ailəyə kənardan gətirilir. Mən də bilmək istəyirəm ki, bu toxumu yayan kimlərdir. Başa düşürsünüzmü? Lama qaşlarını çatıp narazı bir tövrülə dedi. Uşaq deyiləb. Teymur hastadan dilləndi. Nəyə incirsiniz? Siz mənə öz sənətinizdən danışıb başa düşüb düşmədiyimi soruşanda mən incimədim. Hətta siz Nizaminə oxuyub oxumadığımı soruşanda da mən sizdən incimədim. Ləman bir neçə saniyə dinmədi. Sonra Təmira sarı baxmadan soruşdu. Daha bir sözünüz yoxdur ki? Təmir zabitəli səslə cavab verdi. Belə çıxır ki, bizə kömək etmək istəmirsiniz. Əlbəttə bu sizin öz işinizdir. Sizi məcbur edə bilmərik. OK qaldı qardaşınıza. Məsləhət görürəm bir az da onunla məşğul olma vaxt tapasınız, yoxsa sonra keç olar. Teymur stolun arxasına keçdi. Gedə bilərsiniz. Lavanda piyə sarı gedib xidafisləşmədan çıxdı. Gözləmə otağından nədənsə dayandı. Fikirləşdi. Yenidən qardaşının stullardan birinə əyləşdirib, "Tərpəmə, bu saat gəlirəm" deyə geri qayıtdı. Və Teymurun otağının qapısını açıb içəri girdi olar. Teymur onu eyni zəhmərlə baxışla qarşıladı. Buyurun. Ləman Navasov haqqında nə bilirdisə Teymura danışdı və onun gizli Alverlə məşğul olduğunu da dedi. Teymur Ləmana qulaq asır. Eyni zamanda dəftərcəsinə qısa qeydlər edirdi. Ara-ara özü də Ləmana suallar verirdi. Siz bilən Navasov əsasən haralarda olur? Bunu deyə bilmərəm. Ancaq onu bir neçə dəfə keçmiş Quba meydanında görmüşəm. Bəs siz özünüz ora nə üçün gedirsiniz? Necə? Yəni nə üçün? Yaxşı bilirsiniz ki, alverçilər mağazadan aldıqları qəşəng şeyləri Quba meydanında əridir. Bizim kimilərə birə iki qiymətə satırlar. Namazovun Ərəstundan başqa övladı var? Var. Bir oğlu da var. Neçə yaşı var? Elə siz yaşda olar. Yəni neçə? 22-23. Başkaları mənə 30-35 yaş verir. Ləvan ehtinasız təvrilə gülümsündü. Mən rəssaman, özü də portret yaratmağı çox sevirəm. Oğlanın adı nədir? Zeynalabdir. Harda işləyir? Dəmir yolunda. Deyəsən provodnikdir. Çox yaxşı. Ləvan ayağa qalxdı. İndi gedə bilərəm. Hə? Əlbəttə. Amma Ləvan yerindən tərpənmədi. Başına şah salıb dəftərlərinə nə isə qeyd edən Teymur a bir müddət baxdı. Teymurun zəncir saçına bənzəyən qol, qıvrım saçları nədənsə onun diqqətini cəlb etdi. Eləbil kiçik leytinantın sifətini yadda saxlayıb sonra evdə yaratmaq və onun nə təhər adam olduğunu həmin şəkildən öyrənmək istəyirdi. Birdən "Mən də sizə bir sual verə bilərəmmi?" deyə soruşdu. Təmir başını qaldırıb təcib Lələmana baxdı. Elə bel qulaqlarına yınmırdı. Əlbəttə. Lanan deyəsən bir az çətinlik çəkirdi. Yadınıza gəlirmi o gecə? Məni ilk dəfə evimizə ötürdüyünüz gecə siz məndən şüphelenmiştiniz. Təmir demədi. Gizlatmayın, deyə Ləman xahiş etdi. Axır ah, ertəsi gündə gəlib bizim məktəbdə mənim haqqımda məlumat toplanmışdınız. Deyin görünürsüz doğrudanmı məndən şüphelenmişdiniz? Şüphelenmişdim. Elisa bəs nə üçün o yağışlı gecədə gəlib məni evimizə qədər ötürdünüz? Siz şüphelinəndə həmişə belə edirsiniz? Yox. Mən sizi başa düşmürəm. Vaxt gələr başa düşərsiniz. Siz elə bilərsiniz ki, biz yenə görüşəcəyik. Hər şey hadəsədən Bəzən də təsadüfdən asılıdır. Mən çalışaram ki belə təsadüflər olmasın. Qardaşım Nəriman da tramvay dalınca da qaçmasın, həm də ərastona qoşulmasın. Lap yaxşı. Bəlkə məndən nə üçün şüphelandığınızın səbəbini indi deyəsiniz. Teymur təəssüflə başını tərpədib, "İndi olmaz" dedi. "Əgər hadisələr imkan versə, mən özüm bunun səbəbini bildirmək üçün Səzər axtarıb tapar. İndi isə yəqin evdə səsdən nigarandılar. Ləman, sizdən bir xahişim də var. Bu gün Nərmana evdən bayıra buraxmayın. Əgər məhəllə uşaqlarından onun yanına gələn olsa, qoymayın görüşsünlər. Deyin ki, xəstələnib. Sözünsün yalan çıxmaması üçün Nərmanı sabah məktəbə buraxmayın. Bir də Nərmana tapşırın ki, burada olan söhbətlər barədə bir kəlmə də yoldaşlarına deməsin. Nə qərən qalmayın. Ləman gülmsündü. Sağ olun. Bir saatdan sonra Teymur Cahangirov topladığı əlavə məlumatlarla Tərlanovun yanına getdi. Kapitan Tərlanov Teymurun izahatını dinləyib, onu təriflədi və ertəsi günü Namazovu ifşa edəcəyini bildirdi. Bəlkə biraz da göz olaq, görək kimlərlə əlaqə saxlayır, deyə Teymur ehtiyatla dilləndi. Tərlanovunla razılaşmadı. Yıldız Cahangirov belə işlərdə hər şey cəldlik tələb edir. Siz onun haqqında məlumat toplayanda o da şübhələndiyimizi başa düşə bilər ya yox. Özün bilirsən ki, belələri qazdan ayiq olur. Bir də gördün ki, sən onu qamarlayınca o səni qabaqladı. Evində, qonşusunda gizlətdiyi malları yox eladı. Sonra sən ona necə sübut edəcəksən ki, qatıq qara deyil ağdır? Kapitan Tərlanov dediyi kimi də eladı. Səhər Təmir milis serjantı Nağı Babayevi götürüb Alverçi Namasovun evinə. Kapitan Tərlanov isə 2 milis nəfəri ilə Quba meydanına getdilər. Quba meydanında rəngi solmuş, köhnə, qolsuz mayka, kişi alt tumanı, köhnə kəmər, yun çorab satan Hacı Ələkbər Namasovun görkəmindən kəsiblik yağırdı. Onun evindən daha doğrusu Teymurun ustalıkla axtarıb keçlik qapısını tapdığı anbardan çıxan şeylərin qiymətini hesablanmaq üçünsə bir gün vaxt sərf etmək lazım gəldi. Hacı Əl-Kəbər Namazov 60-65 yaşlarında, ilk baxışda çox zəyif, arıq bədənli, əslində gömrah bir kişi idi. Cırcındır üstbaşı, çoxdan qıxdırmadığı üzünün kələkötür tükləri batmışı vurdu itəkənəsi danışarkən üst damağından asılıb qalmış və dilinə toxunub tərpənən yeganə iri sarı dişi onu çox qəribə göstərirdi o gah gülümsəyir gah başını bulayıb özəsinə danışır quru əlini dizinə çırpır yanıqlı yanıqlı dizini ovuşturur gah da nəsə hesablayırdı təmur həmsəki kimi yenə də istintaqda iştirak edirdi Mayor Semadov Alverciyə gözlənilməyən salamlar verir. Lakin Daşkoyə rast gələn kimi Hacı Əl-Əkbər də özünü möhkəm saxlamağa çalışırdı. Semadov əlindəki karandaşı oynada-oynada dedi: "Bu qədər mal dövlətinin ola-ola, bəs nə edişlərini düzəltməmişən ay kişi? Cəmaət paxıldı bala. 20 il də o padvalı gizlində saxlamışdı. Heç kəsin xəbəri yox idi." Dişlərimi görsəydilər, padvalın qapısı lap çoxdan açılardı. Səmədov ucadan güldü. Gözlərinin ətrafında qırıqlar əmələ gəldi. Səmədov hiyləgər alverçinin fikrini azdırmaq üçün qəstən belə kənar, əhəmiyyətsiz söhbətlər əlatırdı. Kişi dişsiz də dolanmaq olar. Baxma bala, mənim mədəm öyrəncəlidir. Daş da utsa məridər. Sonrakı sual ağır bir çəkic kimi Hacı Ələkbərin başına dəydi. Demək taşda udsan əritə bilərmi? Odur ki, uğurruq malları da udsansa da. Hacı Əkbər bir anlığa duruxub gözlərini döyüdü. Birdən başını geri atdı. Göz qapaqları yumuldu və damağını marçıldadıb balaca uşağa nəsihət verirmiş kimi şirin-şirin dedi. Keçməz bala, özünü yorma. Dədim ki, qaslar vəşçiyəm. O şeylərin hərəsini bir adamdan almışam. Səmədov gözlərini qıyıb yenə gülümsədi. Deməli sənin hər şeydən başın çıxır. Hər şeyin qiymətini bilirsən. Qavqacağında, pal paltarında, xal qalçağında, bellurunda, hər şeyin. Nə gizlədin, bala bilərəm. Uşaqlıqdan öyrənmişəm. Rəhmətli yatan Murad Əli dəllal olub. Sənin evindən çıxan malların qiymətini biz təxminən hesablamışıq. Evindən ən azı 460 min manatlıq şey çıxmışdır. Hacı Əkbər olsun. Quru barmaqlarını tük basmış üzündə gəlsdirib, batmış ovurdunu oyuşdurdu. Və dili üst damağından asılı qalmış laxt dişinə toxuna-toxuna, al-ver edirmiş kimi dilləndi. Xalı-xalçanı, bir də gümüş qabqacağı ordan çıx. Nəyə? Ona görək ki arvadımın cəhsidir. Səratov yenə də gülümsündü. Yəni belə varlı yerdən evlənmisən? Tacir Hacı Muxtarın qızıdır. Fağırın oğlu olmurdu. Məni özünə həm körəkən, həm də oğul bilirdi. Elə isə nə üçün arvadının cinsinə də o anbardaqizlədirdin? Göz nəzər var bala. Ərzilədim ki, o qədər paxıllıq eləyən, gözü götürməyən var ki, müsəlman deyilik. Müsəlmanın eşi ilə paxıllıqdı da. Yaxşı, tutaq ki, o şeylər arvadın ceyhzidir. Orda ən azı 300 min manatlıq mal qalır. Onları almaq üçün o qədər pulu hardan tapmısan? Hacı Əkbər yenə də adətin surə qurulmuş barmaqlarını üzündə gəzdirib, batmış olurdu, ovuşdurdu. Axı mən o malları necə deyirlər, öldürüb almışam. Əgər qiyməti 1000 manatdsa 150 manata, bəlkə daha ucuz almışam. Nəyə axı? Yanı yəni, o malı sənə satan bilmir ki, malının filan qədər dəyəri var. Nə biləm vallah. Cəmaatın aldığı maaş beyməsinə çatır ki, bir də görürsən dava dərmana da çatmır. Əlinə nə keçsə çıxardır bazara. Aşlar vəşçi də görür ki, kişi kələfin ucunu yetirib. Onun malını öldürür. Birimiz malı öldürdük, o birimiz də gərəg öldürə. Bizim də öz qanunumuz var axı. Mal satan görür ki 100-150-dən artıq vermirlər, ağırı satır. Endi voilà, istəyirsiniz məni söyün, istəyirsiniz döyün. Al verin qanunu belədir. Biri udur, biri uduzur. Bir daxı mən o şeyləri biri ilə, ya 2 ilə alıb ora yığmamışam. Hə, bu gün birinə bir şey lazım olur, başkasında tapılmayan da məndə tapılır. Onda həmin şeyin qiyməti də bahalanır. Hacən Əkbər ləzzətlə ağzını marçıldatdı. Alver şirin şeydi. Məndə necə deyərlər, bir növ adət kardır olmuşam. Endi istəyirsinizsə söyün, istəyirsinizsə döyün. Hökumətiniz də Səmədovun bayaq gülən üzü birdən birə ciddiləşdi. Sənin sözündən belə çıxır ki, hökumətin cəmata verdiyi vaş ona çatmır. O da məcbur olur malını gətirib sənə satsın. Cəntəman avam adamam. Qandığın belədir. Dey görək sənin anbarından çıxan oğurluq malları evinə kim gətirirdi? Hacı Ələkber başını yerə atıb gözlərini yumdu. Keçməz bala. Bəs də namazov, sən çoxdanın tülküsüsən. Özünü bilə-bilə bu görkəmə salıb gözə girməyə çalışırsan. Sənin anbarından çıxan malların hamısı oğurluq maldır. Sübut elə mən də deyim, hə. Son zamanlar evlərində oğruluq olmuş adamların bir çoxu sənin anbarından öz şeylərini tapmışlar. Kişi dodaqlarını büzüb gözlərini sürtdü. Nə biləm vallahi, şeytan işidir. Amma mən 20 ildir bu peşənin sahibiyəm. Əlimdə oğruluq mal tutulmuyor. Səməd ucağalt bədənini irəli verib itibaxışlarla Hacı Ələkbərin üzünə baxdı. Deməli sən oğruluq malları başqa yerdə satırsan ya da satdırırsa. Bir dəfər tap gətir mənim üzümə dursun ki, mən ona oğurluq mal satmışam. Ya da satdırmışam. Sonra əlindən gələni elə. Belə bir adam var. Bilmək olmaz o kimdir, bala? Sənin oğlun. Hacı Ələkbər yenə də başını yerə atıb gözlərini yımdı. Keçməz, bala. Bir də o mənə oxşamayıb, fərsiz çıxdı. Ən oğlun hardadır? Nə vaxt qaydadacaq? Harda olacaq səfərdə? Bir qeyrət onun bunun ayağının altını süpürür. Onun bunun üçün yorğan döşək salır. Bir də nəcəndik ondan əlini sürsün. Vaq bu sualıma da dürüst cavab vermədin. Sabah yox, bir gün axşam onun işlədiyi qatar Bakiyə yetişəcək. Onunla da görüşüb danışarıq. Hacı Ələkbər elə bil bu sözləri vicinə almadı. Allah qoysa. Səmədova nəfəsini belə dərməyə macal vermədi. Dey görüm oğurluq malları kimdən alırdın? Hacı Əl-Əkbər Səmədovun daz başına baxıb özünü kənarda oturmuş Teymur Əsarı çevirdi və onun qod qıvrım saçlarını göstərib dedi: "Bala, bax bu uşağın başının tükü qədər adamdan mal almışam. Bir o qədər də adama mal satmışam. Yəni bu adamların heç birinin üzü yaddımda qalmıb. Mən adam alver eləməmişəm, mal alver eləmişəm. Ona görə də gözüm həmişə malda olub. Sənin kimi oğraq da yadıram ki, mal satanı sorğu-suala tutub. Səmədov ayağa qalxıb karandaşı stolun üstünə atdı. Deməli, düzgün cavab vermək istəmirsən. Hacı Əl-Əkbər gülümsündü. Özünü yorma bala. Səmədov daha bir neçə sual verib, bugünkü istintaqı bitirdi və Tərlanovla danışıp Hacjan Əkbərın oğlu Zeynəlabidin namaz ovu duyuq salmamak şərti ilə ələ keçirmək qərarına gəldilər. Əməliyyatı kiçik leytenant Teymur Cahangirovə tapşırdılar. Bu Teymur Cahangirovun ürəyinə yatan ilk maraqlı əməliyyatı idi. Çoxdan idi ki belə əməliyyatlar aparmaq arzusu edirdi. O bütün gecəni yatmayıb işi necə aparacağı haqqında falan çəkdi. Gah özünü cinayətkarın Gata əməliyyat aparan mili seçicisini yerinə qoyurdu. Mili seçicisi tələ qururdu. Cinayətkar isə bu tələlərdən çıxa bilmək üçün minbir hiylə işlədir. Elə bil mili seçicisini imtahan edirdi. Bütün gecəni Təmir həm özünün, həm də rəqibinin həvəsinə şahmat oynayan bir adamı xatırladırdı. Özü də bu oyunda özünü aldatmır. Ən gözlənilməz, ən çətin yolları axtarırdı. O ancaq səhərə yaxın yuxuya gedə bildi. Adətən zironu seymir yuxudan oyatdı. Teymir ilk növbədə mərkəzi telegraf stansiyasına gedib, dünən və bu gün ərzində Moskva istiqamətində olan şəhərlərə göndərilmiş teleqramları yoxlamağa başladı. Bu işlə düz 3 saat məşğul oldu. Əslində o qədər də tələsməyinə dəyməzdi. Çünki Zeynalabdinin Moskvadan gətirən 20 nömrəli qatar Bakiyə sabah axşam yetişəcəkdi. Buna görə də təmir əməliyyatı çox təmkin və diqqətlə aparırdı. Başqa-başqa stansiyalara vurulmuş eyni məzmunlu 5 telegram arası gəldi. Özü də bu telegramlar şəhərin müxtəlif yerlərində olan poçt şöbələrindən vurulmuşdu. Qəribə məzmunu vardı. 20 nömrəli Moskva-Bakı qatarının 4-cü vaqonundakı Pravadnik Zeynalabdin Namazova İbrahimin qızı oldu. Adını Turaç qoydular. Arastov. Telegramların biri Rostov, biri Armavir, biri Mineralnovod, biri Kudermes, biri də Groznı stansiyalarına vurulmuşdu. Teymur bu telegramların əllə yazılmış əslini ona göstərmələrini xahiş etdi və ona verilən telegramların eyni xəttlə yazıldığını görüb daha da şübhələndi. "Nə qəribə telegramdır" deyə Teymur daha da təəccübləndi. Hamısı bir məzmundadır. Əgər bu ancaq İbrahim adlı bir adamın doğrudan da qızı olduğu haqqında göndərilən şad xəbərdirsə, bunun belə təcili Ərzaq qatarın gəldiyi istiqamətdəki 5 böyük stansiyaya və başqa-başqa şöbələrdən göndərilməsinə nə ehtiyac var idi? Bir iki telegram göndərlsəydi bəs deyil dəmi? Teymur yenə də bu telegramların əl yazmasını gözdən keçirdi. Hərflərin mirvəri kimi düzülüb qəribə bir tərzdə girdələndiyini görüb belə qərara gəldi ki, bu hökmən qadın xəttidir. Özü də bütün bu telegramlar Teymuru maraqlandıran və yolunu həyəcanla gözlədiyi Zeynalabidin namazova vurulmuşdu. Şübhəsiz ki, bu telegramlar başqa məna daşıyırdı. Lakin qaydaya görə İbrahimin kim olduğunu yoxlamaq lazımi idi. Bəlkə bu İbrahim Namazov gəlin qohumları, yaxud yaxın dostları idi. Bəlkə də oradan da Namazov gəlin tanışlarından İbrahim adlı birinin qızı olmuş və onun adına Turaç qoymuşdular. Burada qeyri-təbii nə var idi ki? Qeyri-təbii görünən cəhətlər əvvəllər bu teleqramların bu miqdarda təcili vurulması, bir də ki, Arəston tərəfindən imzalanması idi. Şübhə doğuran üçüncü bir cəhət burasındaydı ki, bu heç də oğlan xəttinə, özü də Arəston kimi dəcəl, dələdüz bir oğlanın xəttinə bənzəmirdi. Heyvər Telegramlardan birinin əl yazmasını götürüb Birbaş milis idarəsinə gəldi və Namazovkilin İbrahim adlı qonşuları yaxud qohumları olup olmadığını yoxlamağa başladı. Onların qonşuluğunda yaşayanlar içərisində 3 nəfər İbrahim adlı adam tapıldı. İbrahimlərin biri 9 yaşında uşaq idi. Deməli 2 kişi qalırdı. Sonrakı yoxlamalar göstərdi ki, qalan 2 İbrahimin ailəsində isə Son 2-3 il ərzində uşaq saat doğulmamışdır. Namazov kilin qohumları arasında da İbrahim adlı adama təsadüf edilmədi. Deməli bu telegramın müəyyən bir məqsədlə özü də Telegramda yazılan sözlərə heç də uyğun olmayan bir məqsədlə vurulduğu ehtimalı daha da artdı. Saat 1-ə yaxın Təmir Ərəstunun oxuduğu məktəbə gedib əvvəlcə məktəb direktoru ilə danışdı. Vəzifəyib yoxlamaq üçün 6-cı sinif şagirdi Ərəston Namasovun inşadaftərini istədi. Müdir Teymurdan xahiş etdi ki, biraz gözləsin. Öz isə gedib Ərəstonun sinif rəhbərini tapdı. İnşadaftərini alıb Teymura verdi. Teymur Ərəstonun xəttini Telegramdakı xəttlə tutuşdurub, Telegramın tamamı ilə başqa bir şəxs tərəfindən yazıldığına əmin olduqdan sonra məktəb müdirinə təşəkkür edib getdi. Bir-bir teleqramların vurulduğu şöbələri gəzib həmin teleqramı vuran adamın sifətinin kimin yadında qaldığını dönə-dənə soruşdu. Beş şöbədən ancaq birində sarışın saçlı özügülər bir qız teleqrama baxıb çətinliklə nəyisə xatırladı. Aha, deyəsən yadındadır. Qadın idi. Sifəti, paltarı, saçı, boyu-buxunu necə idi deyə Təmur cəld soruşdu. Qız güldü. Bu xırdaca pəncərədən nə görmək olur ki? Telegramı mənə uzadanda bircə əlini gördüm. Naazik, uzun barmaqları var idi. Özü də barmağında deyəsən təqqa zülük gördüm. Üzüyün qaşı nə idi? Mənbələn brilyant idi. Bəs sonra yadında daha nə qalıb? Deyə Təmir biraz da qıza yaxınlaşdı. Paltarı, səsi, sifəti. Sifətini görmədim. Ancaq çənəsini gördüm. Qəşəngçi nəsi var idi? Dodaqları rəngli idi mi? Yox, bəs dırnaqları? Qız bir qədər fikirləşib ağzını büzdü. Yadıma gəlmir. Bu pəncərədən içəri o qədər əl girir ki. Yaxşı, bəs səsi? Eh, bıçaqqa çıxğın içərisində səs qalarıdı. Teymur ondan əl çəkmək istəmirdi. Axı bəzən adamın səsində elə xüsusiyyətlər olur ki, onu heç yaddan çıxarmırsan. Məsələn, biri pältək olur. Biri görürsən müəyyən hərfi deyə bilmir. Şirin danışır. Biri yoğun səslə, o biri incə səslə danışır. Qız yenə güldü. Bəs mən necə danışıram? Teymurun qara dimməzliyi elə bil harasa yoxa çıxmışdı. O qəribə bir dilavərliklə qıza cavab verdi. Sən çox qəşəng danışırsan. Özü də qiyamət qızsın. Deyəsən təkcə danışığın yox, xasiyyətin də xoşdur. Amma gərək yadına salasan De görə yox onunla heç bir kənar söhbət eləmədin ki. Nə söhbət? Yəni onun yazdığı Telegram sənə qəribə gəlmədi mi? Onun da heç sorğu sual etmədin mi? Qız gözlərini qıyıb fikrə getdi. Birdən Hoca dan səsləndi. Aha, dayanın, yadıma gəldi. Mən ondan soruşdum ki, nə vaxtdan Ərəstun qız adı olub? O dedi ki, qız deyil, oğlandı. Soruşdum ki, bəs sözü hana? Güldü, dedi ki, naxoşlayıb. Teymur hastadan soruşdu. Daha heç bir şey xatırlamırsan? Qız bir də fikirləşib ağzını büzdü. "Yox, adam çox idi." Teymur telegrafçı qıza təşəkkür edib getdi. Yarım saatdan sonra kapitan Tərlanovla görüşüb, apardığı əməliyyatın gedişi haqqında ona məlumat verdi. Tərlanov Teymuru diqqətlə dinləyib razılığını bildirdi. Telegramın əlyazmasına ondan alıb gözsən keçirdi və Teymuru imtahan edirmiş kimi soruşdu. Sən bilən bu sözlərin əsl mənası nədir? Teymur bütün günə apardığı əməliyyatın nəticəsi olaraq inamla cavab verdi. Bu hədır məsələdir. Zeynabəddin Namazova kimsə atasının ələ keçdiyi və onun özünün də ələ keçə biləcəyi haqqında xəbərdarlıq edir. Sən bunu nədən bildin? Bu gün apardığın əməliyyatdan. Kapitan Terylanov şagirdinə dərs verən bir müəllim kimi suallarına davam etdi. Tutaq ki, sən əlinə keçən bu teleqramdan başqa heç bir əlavə məlumat toplaya bilməmisən, həm də Zeynalabdin Namasovdan şübhələnirsən. Onu tutmaq istəyirsə, və bilirsən ki, bu barədə ona xəbərdarlıq edə bilərlər. Teymur bir müddət dinmədi. Sonra məsələni həll edə bilməyən şagirdlər kimi astadan cavab verdi. Çətindir. Birinci dəfədir ki mənə belə əməliyyat tapşırırsınız. Tərlanov teleqramı Teymura sadab dedi. Bir də oxu. Teymur oxudu və başını qaldırıb sual edici nəzərlə kapitanə baxdı. Əgər burada bir adamın xəstələndiyi, yaxud başına bir qəza gəldiyi haqqında yazılsaydı, mən bunu hökmdar Qoca Namazovun tutulması və onun oğlu Zeynalabdin namazının tutula biləcəyi ilə əlaqələndirərdim. Amma bu Telegramın məzmununda bir şadlıq var. Bu xoş xəbərdir. Tərlanov mənalı, mənalı gülünsünüb soruşdu. Sən ömründə ova çıxmısanmı? Cəbhədə bir iki dəfə olub ara sakitləşəndə 3-4 yoldaş Donusovuna çıxmışıq. Bəs Turacovuna necə? Yox. Heç bilirsən Turac necə çağırır? Əgər yanılmıramsa, el arasında belə rəvayət var. Göyə Turac çıqanda dağ adı məni tutdular deyir. Teymur elə bil birdən ayıldı. Dayan-dayan, deməli bu telegrafın əsas məqsədi Toraç sözü altında vəziyyəti zeynalar dinə çatdırmaqdı. Onadansa yenə də başına dəyən toposu, özündə keçəklərində gəlsən nazik barmaqları. Çəkil toraç deyə astadan əmr edən xırıltılı kişi səsinə xatırladı. Və bu teleqramı göndərənin qız mı, qadın mı ya kişi mi olduğunu öyrənmək həvəsi bütün varlığına hakim kəsildi. Bəlkə mən doğrudan da hər şeyi şişirdirəm. Bəlkə bu telegramı doğrudan da Ərəstun yazmışdır. Anası yaxud xalası ona başa salmış. O da gedib tanış bilişlərindən birinə anasının xahişini bildirmiş və kimsə onun üçün belə bir telegram vermişdir. Bəlkə də məni bir neçə il bundan qabaq tura salmış məçul turac deyil, başqa bir adamdır. Adı da başqadır. Bəlkə də özünə yaxşı ailə qurub. Mən nə üçün onu baş vermiş hadisələrdə müqəssir bilirəm. Nə üçün mən hər yerdə ona axtarıram? Bütün bunlarla bərabər kəşfiyyatçıya məxsus sövqü təbi ilə Teymur hiss edirdi ki, Turac adlı məçhul qız hələ də yaşayır. Özü də bu qız hər də sallaq onun qonşuluğunda olur. Amma Teymur onun üzünü görməmişdi pokusun əsl adını da bilmirdi. Teryanovlar məsləhətləşəndən sonra Teymur dəmir yolu stansiyasının məlis idarəsinə gəlib əməliyyatın gedişini yoxladı. Çünki şəhərdən onlara Telegramın məzmununu bildirmiş. Xahiş etmişdi ki, sabah Moskvadan Bakıya gələn 20-nin nömrəli qatarın 4-cü vaqonundakı provodnik Zeynalabdin Namasovun həmin qatarda gəldiyini yoxlasınlar. Verostovdan sonrakı stansiyalardan birinə təhvil verilmişdi ki, Namazova göz olmaq üçün nəzarətçi qoysunlar. Həmin adam Bakiyə qədər gəlib gözə görünmədən Zeynalabdin Namazovun demirə təhvil verdi. Lakin dəmir yolu milis idarəsinin işçiləri ilə bir yerdə əməliyyat aparan Temir Cahangirovun hər ehtimalla qarşı nəzarət altına aldığı təkcə Zeynalabdin Namazov deyildi. Buna görə də o əməliyyatı əla yerinə yetirdi. Zeynaləddinə vasıtəyə dayandırdıqda bu orta boylu, çevik tərpənişli, qartal baxışlı oğlan təəccübləndi və ardından getməsini təklif edən Teymuru təpədən dırnağa qədər süzüb, demə söyləməs onun dalınca düşdü. Onlar stansiyadakı milis şöbəsinin otaqlarından birinə girdilər. Mənnətəxsirin sahibiyəm deyə Nəhayət Zeynəlabdən köbüt bir tərzdən soruşdu. Təmir onun qarşısında dayanıb əllərini belinə vurdu və təmkinlə dilləndi. Bəs sənin çamadanın hansı? Nə çamadan? Yəni Moskva boyda şəhərdən əl boş gəlmısan? Zeynəlabdən həyasız həyası çiynlərini atdı. Həmişə şaban bir dəfə də ramasan. 3 gündən bir ordayam. Hər dəfə əl dolu gəlməyəcəm ki, Təmir stansiyada qatar gözləyən iki nəfər sərnişini şahid kimi çağırıb militserjantına əmr etdi. "Axtarın. Zeynalabdin özündən arxayın olduğu üçün müqavimət göstərmədi. Ölsə ciblərini çevirib kirlənmiş darağını, əzilib köhnəlmiş vəsiqəsini, 160 manat məbləğində pulu və kirdən qaralmış cib yaylığını stolun üstünə atanda" Təmir dedi. "Yaylığını götür." Deməli sənin yanında bunlardan başqa heç bir şey yoxdur. Zeynaləddin eyni kibud ədə ilə cavab verdi. Axtarın, tapsanız bölərik. Melis serjant onun pencəyəyinin astarını çəkməsinin içini axtardı. Yalnız saat qoyulan cibindən nazik ipə bağlanmış çamadan açarı çıxdı. Bəs bu açarın çamadanı hana? Baçar mənim deyil, sərnişinlərdən kimsə itirmişdi. Tapmışam. Deymir axtarış haqqında protokol yazdırdı. Şahidlər isə qol çəkdilər. Amaseynlavdan qol çəkməkdən boyun qaçırdı. Deymir protokolu büküb cibinə qoydu. Seynlavda Namasovun istintağı çox uzanmadı. O atası ilə heç bir əlaqədə olmadığını bildirdi və bu vaxta qədər heç bir qanunsuz iş görmədiyini sübut etməyə çalışdı. Lakin müstəntiq major Səmədov məsələnin satmağı sevmirdi. O, Temurun Zeynalabdin Namasovdan qabaq dayandırıp, militsiya şöbəsinə göndərdiyi Xeyri Aidəmirovu Zeynalabdinlə üzləşdirdi. "Boğlanı tanıyırsanmı? Nöşün tanımıram." deyə Zeynalabdin Xeyrinə altdan yuxarı sözüb fısıldadı. Elə ilusunu bir yerdə gedib gələrək də Səməd o zəngi basıb təhvirdi ki, çamadanı gətirsinlər. Çamadanı gətirdilər. Bu uzunluğu yarım metr olan nemdaş bir çamadan idi. Bu çamadan sizi tanışdır mı deyə Səməd Zeynaldından soruşdu. Zeynaldan dönüb çayın üstündən çamadana baxdı. Rəngi dəyişdisə də həyecanını, qəzəbini bir özə verməməyə çalışdı. Yox, tanış deyil. Bəlkə sərinləşinlərdən zaddan birinin yadından çıxıb vaqonda qalib, o qanlı qanlı xeyriyə baxıb soruşdu. "Ədəb bunu sənin əlində tutublar?" Xeyri qaşlarını çatıp dimmədi. Səmədov gülümsünüb stolun siyirməsindən kağıza bükülmüş bir açar çıxartdı və Teymur'a xahiş etdi ki, çamadanı açsın. Teymur açarı alıb çamadanı açdı. Qapağını ehtiyatla qaldırdı və xeyir onun içində Səliqə ilə bükülmüş yüzlükləri gördükdə gözləri az qaldı ki, kəlləsinə çıxsın. "İndi bax gör bu çamadan sənindir, ya yox?" deyə Səmədov Zeynaladına müraciət etdi. Zeynalad da isə çamadanın sarı baxmadan ayağını, ayağının üstünə aşırıp, saymaz yana, saymaz yana cavab verdi: "Yox." "Elə isə nə tə hör olur ki, sənin cibindən çıxan açar həmin çamadanı açır?" Mənim cibimdən heç bir açar zə çıxmayıb. Səmədov Teymur tərəf döndü. Yoldaş Cahangirov, o açar hardan çıxıb? Zeynalabdinin cibindən. Hansı cibindən? Saat qoyulan cibindən. Yalandır, deyə Zeynalabdin yerindən sıçradı. Otur, deyə Səmədov əmr etdi və hal şahidlərinin qol çəktikləri protokoluna göstərdi. Zeynalabdin ağır-ağır oturdu. Səməd o, xeyri Aidəmirova müraciət etdi. Bu çamadan sizindir? Xeyri aldanıb təhqir olunmuş adamlar kimi dönüb Zeynəlabdinə baxdı və qəhtə bir səslə cavab verdi. Yox. Bəs çamadanı sənə kim verib? Zeynəlabdin. O çamadanı sənə verəndə nə demişdi? Demişdi ki, bu gecə evə getməyəcək. Buna görə də xahiş elədi ki, səhərə qədər çamadan bizdə qalsın. Demişdi ki, səhər gəlib aparacaq. Zeynəlavdin navan sözsəndən tez-tez belə xahişlər edirdi. Yox, birinci dəfə idi. Sən bilirdinmi bu çamadan da nə var? Yox. Sən Zeynəlavdənən Moskva ilə Bakı arasında olan stansiyalarda kimlərlə görüşdüyünü, nə ilə məşğul olduğunu bilirdinmi? Yox. Neçə vaxtdır bir yerdə işləyirsiniz? 2 ay olar. Səmədov üzünü Zeynalabdinə çevirdi. Bəs sən deyirsən, il uzunu bir yerdə olursunuz? Zeynalabdin məzləndi. Söz məsələdir də, belə deyirlər. Səmədov yenə də xeyriyətə tərəf döndü. Zeynalabdinlə bir yerdə işləməzdən qabaq onu tanıyırdın, tanıyırdım. Onun hərəkətində, danışığında şübhəli bir şey görməmişdin. Yox, ancaq bilirdim ki, özünə görə hörməti var. Əli açıq oğlandı. Səmədov gülümsündü. Gözlərinin ətrafında qırıqlar əmələ gəldi. İnanan daşa dölsün. Xeyri Sadələvliklə dedi. İnanın, yoldaş müstəntiq. Bir şey görsəydim deyərdim. Bax bu çamadanı o verib deyirəm. Gizlatmıram. Amma pulları hardan yığıb, adam soyub, adam öldürüb, ev yarıb bilmirəm. Axı ah, mən gündüzlər işləyirəm bu gecələr. Deməli o işləyəndə mən yatıram. Adam o qədər yorulur ki, heç top səsinə də oyanmırsan. Səmədov əlindəki karandaşı oynadıb adəti üzrə özünü yerəli verdi. Baş qatar Bakıdan çıxanda ikinizdə oyaq olmursunuz. Oyaq oluruq. Camaata yorğan döşək verib biletləri yığıb hər işimizi səhmana salandan sonra mən yerimə uzanıb yatıram. Deməli Zeynəb adının özü ilə kupeyə ağır yük gətirdiyini heç vaq görməmişən? Yox. Axı ah, belə şey ola bilməz. Xeyri Aidəmirov nə isə fikirləşib müstəntiqin stoluna yaxınlaşdı. Yoldaş Naçalınq. Bəlkə o yük deyirsiniz, nə deyirsiniz? Bu şeyi məndən gizlətmək üçün əvvəlcədən yolumuzdakı stansiyalardan birinə göndərir. Sonra da gecə yarısı alır. Çünki bizim kupeyin aşağı yeri həmişə onundu. Ora keçələr bağlı olur, gündüzlər də üstündə yatır. Xeyrəyə nə barədəsə fikirləşdi və tərəddüdlə əlavə etdi. Açığı mənə elə gəlirdi ki, alicə naqlıq edir. Səməd odiyənsə Xeyrə Aidəmirovun sözlərində müəyyən həqiqət görürdü. O, karandaşının yolulmamış ucunu ağrı-ağrır stola vuraraq, nə barədəsə fikirləşdi və başını qaldırıb mülayim bir səslə dedi. Sən gedə bilərsən Xeyrə Aidəmirov, Ərtəsə gün səhər tezdən Teymur Xaçmaz rayonuna yola düşdü. Dəmir yol militsiya şöbəsinin köməyi ilə Parsadanov фамиliyalı orta yaşlı adamı özlərilə Bakiyə gətirdilər. Bakı-Moskva qatarı yola çıxmamışdan əvvəl oğurluq malları Xaçmazsa Parsadanov aparırmış. Orda 20 nömrəli Bakı-Moskva qatarını gözləyir və yoldaşını yuxuya vermişsin elabdin. Həmin şeyləri ondan alıb öz yerində gizlədirmiş. Teymur Tərlanovun köməyi ilə daha bir şeyi aşkara çıxartdı. Zeynalabdin onunla işləyən yoldaşlarında şübhə oyatmamaq üçün hər 2-3 üç aydan bir başqa-başqa pravodniklərlə yola çıxırdı. Ona bu işdə köməyədən adamlar Zeynalabdin bu şıltaqlığını ancaq xasiyyətinin tündlüyü ilə izah edirdilər. Parsadov təqsirini tez boynuna aldı və Zeynalabdinin üzünə durub oğurluq məli ondan qəbul etdiyini və onun üçün xaçmaza daşıdığını təsdiq etdi. Bundan sonra ata ilə oğlu üzləşdirdilər. Qoca Namazov oğlunu usunu sazı süzüb, quru barmaqları ilə batmış ovurduğunu bir müddət ovuşturdu. Sonra gözlənilmədən fərsiz övlad deyib onun üzünə tüpürdü. Səmədov ata ilə oğlu diqqətlə sözsüz ayağa qalxdı. Deməli, daha bir şey aydın oldu. Sənə verdiyin oğurluq malları oğlun Seynalabdin satırmış. Etirazınız yoxdur ki? Hacı Əl-Əkber namazı saxta bir səmimiyyətlə həm də yana yana dilləndə. Mərhəba. Mənim ambarımda oğurluq mal olduğunu gəlib sizə xəbər verənə mərhəba. Birdən dayanıb nə isə fikirləşdi və maraqla soruşdu. "Əndi də görüm nəcännik. O xəbərçiyə mənim anbarımdan bir şey düşəcək ya yox?" Sən hamını öz arışınınla ölçürsən, Hacı Ələkbər." deyəsə Məddov istisna ilə gülümsündü. Hacı Ələkbər yana yana sözünə davam etdi. "Amma gəlib mənə desəydik ki, bəs sənin evini yığmaq istəyirəm, anbardakı maldan bir az ona verib ağzını qıfıllardım." İndi necə deyənlər? Əla şından da olduq, və laşından da. Nə ona bir şey düşdü, nə mənə. Səmədovca dan güldü. "Yox, Hacı Ələkbər, sənin başına bir şey düşəcək. Amma bəzi məsələlərdə bizə kömək etsən, təqsirin biraz yumşalar." Hacı Ələkbər gözlərini qıyıb maraqla Səmədovun üzünə baxdı. "O necə məsələdir, necännik? Bizim üçün hələ də şübhəli qalan məsələlərdir." Məsəl üçün bu oğurluq malları kimdən alırdın? O Telegramın Zeynalavdinə kim vurmuşdu? Bir iki belə adamın adını desən kifayətdir. Hacı Ələkbər adəti üzrə başını geri atıb gözlərini yumdu. Keçməzs nəcənnə. Səmədov köləmsündü. Nə üçün? Ona görə ki, artıq tamah baş yarar. Mənim başım çəkib nəcənnə. Məsəl var, çox yemək adamı az yeməkdən də qoyar. Bu işələ biz üçümüz görürdük. Parsadanov, o fərsiis, bir də mən. O ki qaldı otelə, görəsən uşaqlardan hansı ona buna yazdırıb göndərib. Mən evdən çıxanda təbşirdim ki, Zeynalabdinə belə bir tel vursunlar. Hacil Əkbər nəfəs alıb damağını marçıldatdı və əlavə etdi. Bir də ki, mənim yaşıma baxma, hövsələsizəm. Mənə 6 aylıq Hacil Əkbər deyəyərlər tezələ işi verməyə məhkəməyə, yoxsa içindən qəmbərqulu çıxar. Nə öz başını ağrıtd, nə də bizim. Pərlanov nə qədər çalışdısa, bu işlə əlaqədar olan heç bir yeni izə düşə bilmədi. Onlar həmişəki kimi Nüstəndiq Səmədovla razılaşıb işi qurtarmış hesab etdilər və məhkəməyə verdilər. Oktyabr ayının ortaları idi. Bir səhər Təmirşə çıxanda Tərlanov onun üzünü tüklü görüb soruşdu. Bu nədir yoldaş Cahangirov? Yoxsa saqqal buraxırsan? Təmir qaşlarını çatıp cavab verdi. Yox, yoldaş kapitan. Bu gün mənim yaxın bir dostumun idi. Həmin o sürücü oğlum ya? Gərək ki, adı Ələddin idi. Elədir? Bəli. Kapitan Tərlanov kürsiyə əyləşib yumruğunu stolun üstünə vurdu. Gərək bu əməliyyatı mən aparaydım. Birdən Teymur asarı döndü. Yəni bu vaxtadək o cinayətin üstünü açıba bilməyiblər? Yox. Kapitan Tərlanov qıylmış gözlərini məchul bir nöqtiyə sillədi. Necə bilirsən Cahangirov, əgər bu əməliyyatı mən aparsaydım, onlar mənim əlimdən qaça bilərdilərmi? Teymur nadənsə biraz gec cavab verdi. Mənə elə gəlir ki, onlar çox təhlükəli, həm də çox hiyləgər cinayətkarlardır. Bəs bizim bu vaxtədək tutduğumuz cinayətkarlar onlardan az təhlükəlidir? Elə intoksator əməliyyatını, yaxud Hacı Əli Əkbər Namazovun əməliyyatını götür. Kim bilir, deyə Təmir ehtiyatla dilləndi. Bəlkə də bizim ələ keçirdiyimiz bu adamlar böyük bir cinayətkar dəstəninin üzürlər. Tərlanov güldü. Mən bir şey müşahidə etmişəm, Cəhəngirov. Sən çox xeyalpərəssən, çox şişirdirsən. Bir qədər cəld tərpənməyə adət et. Məsələn, Elo teleqram əhvalatını götür. Onun adi teleqramı olmadığını aydınlaşdırmaq üçün sən gör nə qədər vaxt sərf etdin. Halbuki ancaq təhricət turac sözünün sirrini açmaq kifayət idi. Teymur başına aşağı salı bastadan dilləndi. Siz çox təcrübəlisiniz, yoldaş kapitan. Bəzən sizə laq baxılıq edirəm. Kapitan Tarlanov bu cavabdan razı qalıb ayağa qalxdı. Yaxınlaşıb dostçasına əlini Teymurun kürəyinə vurdu. Yaxşı get dedi. Deyəsən qəbristə tələsirsən. Mən axşam burada olacağam. Sağ olun. Teymur çıxdı və bir baş yuxarı məhəlliyə Ordan isə qəbristanlığa sarı üstüttü. O qəbrlərin arası ilə ağır ağır addımlayır. Gözlərini kiçik təpəçi kəsərində ağaran başdaşının ətrafında toplaşmış. Bir dəstə uşaqdan ayıra bilmirdi. Qızxanın başını qəbrin üstünə qoyub bağlayırdı. Uşaqlar da gözlərini analarına dikmişdilər. Teymur onlara yaxınlaşıb bir müddət dimməscə dayandı. Sara Ehmallaca əyilib onun çiyinlərindən tutdu və qaldırdı. Bəsdir, özünüzmü qız xanım bacı? Qız xanım onu görən kimi: "Ay halətdin, görsən, yanına kim gəlib." deyə daha da bərkdən hənkürdü. Yazıq halətdin, nə qapın var, nə pəncərə. Təmir başının aşağı salıb yenə dilləndi. Qız xanım bacı, bəsdir. Ariya söz salmaq üçün aləb etdi. Əsrin daşına mərvərinin sifariş vermişəm. Elə üçün qəbri tikilib qurtarar. Qız xanım gözlərini silib birdən birə sakitləşdi. Biz sabah yola düşürük. Hara deyə Təmir təəccüplə soruşdu. Sabir avata. Qardaşım gəlib dalımızca. Deyir bu qədər yetimlə burada qalmağın nə mənası? Gedək deyir kəndə ata n evinə köşəklərdə böyüyüb yavaş-yavaş işləyirlər. Teymur bir qədər fikirləşib razılaşdı. Pis olmaz. Kömək sad lazımdır ki, puldan zaddan. Qız xanım ağlamaqdan qızarmış gözlərini qaldırıb təşəkkürlə ona baxdı. Yox, sağ ol Teymur qardaş. Oğlansız da bizim zəhmətimizi çox çəkmisən. Daha qardaşım burdadır. Ata məvəndə bizim üçün pis keçməz. O ayağa qalxıb əlinə bir daş aldı. Müvəqqəti qoyulmuş başdaşını qızdı. Və uşaqlara sarı dönüb dedi: "Nə durmusunuz?" Uşaqlar da yaxınlaşıb anaları kimi hərəsə əlinə kiçik bir daş aldı. Qəbrin başdaşını bir-bir qısıp çəkilib kənarda dayandılar. Qızxanın başını çeyninə əyib onlara nəsəri yetirdi və etinasız bir tərzdə dedi: Rəhmətliyə deyərdim ki, bu qədər uşaq nəyə lazımdır? Deyirdi ki, nə qədər cavanlıq qoy olsun. Maşallah, hürküdüb saymaq lazımdır. Çara fikirlə fikirlə qəbrə baxdı. Dərdli, dərdli təkrarladı. Nə qapı var, nə pəncərə. Teymurun ürəyi kövrəldi, sədə özünü güclə saxlayıb astadan dilləndi. Nə eləmək olar qız xanım bacı? Dünyanın işi belədir. Ala tənəni tək qoyub getmədi. Görsənin evinin nə qədər kişisi var. Onlar ağır-ağır qəbristanlıqdan çıxdılar və aşağıda Xəzərin göm göççülərindən başalıb pillə-pillə ucalan şəhərə sarı addımladılar. Aybala ay oğul, axı mən də qocalıram. Bu gün varam, sabah yox. Niyə bir tərəfənmirsən? Deyirsən, yəni özüm qonum qonşunun evinə gedib Bir qastatım, qolundan tutup sənin üçün gətirəm, deyə Cəvahir. Yara Zarafat yara ciddi halda teymurun üstünə düşmüştü. Teymur demirdi, ancaq könümsünürdü. Aybala, axı niyə dinmirsən? Niyə anan üzürsən? Məndə ürək var və ya? Deymir ayağa qalxdı, anasını qaçaxladı. Cəvahirin zəif bədəni onun qolları arasında ər idi. Maşallah, hər alının ağırlığı bir mənimcə olar. Bir mürəmm niyəyi bu çüb dünyadan vaz keçmisən? Gəlin nəvə istəyirsənsə Seymirə evləndir. Əlində yaxşı sənəti, savadı. Özü də görkəm oğlandı. Belə işlər, heç böyük qardaş qala-qala kiçiyə evləndirərlər. Bu harda görünüb? Allah göstərməsin ki, orsan, şilsən nə olub sənə? Teymur dəhlizə çıxıb qapağsında citlənmiş uzun bağaz çəkmələrini gətirdi və qeynə qeynə dedi: Məni gözləməli olsan çox çəkəcək ana. Heç özüm də bilmirəm rəyim nə istəyir. Bərdək ki, mənim xoşa gəlməyim çətin məsələdir. Cəvahir lap özündən çıxdı. Onun gözləri irələşdi. "Boy, sənə nə olub ki? Minnətlər olsun, namxuda maşallah. Boybuxun səndə." Ağıl sən də bu yondan da ali təhsil alırsan. Bir də ömrün boyu milistiy işləməyəcəksən ki. Teymur papaqını başına qoyub üz başını rahatladdı və anasına yaxınlaşıb ciddi. Həm də mehriban bir nəzərlə onun üzünə baxdı. Ana: "Düz içirdəsəm bu söhbəti mənimlə edirsən. Sən gəl Seymur üçün əl yeri qoy. Toyn eləyək." O ki qaldı məna. Belə olmaz. Bəlkə mən heç evlənmədim. Yadda bir də gördün birinin əlindən tutub gətirmişəm ki, ana necə deyənlər xeyir dua ver. Cəvahir qaçlarını təəccüblə dartdı. Belə olmaz. Axı mənim arzukamım var. Qoy əvvəl mən bir ürəyimə yatan qıza rast gəlib, sonra nə istəyirsən elə. Teymur vidalaşıb otaqdan çıxdı. Cəgahir adəti üzrə hastadan onun da alınca səsləndi. Teymur oğlum yolda tramvaydan, maşından məğayət ol. Yaxşana nigaran qalma. Küçələrdən birindən keçəndə Teymur Serjant Babayevlə görüşdü. Babayev 40 yaşında olardı. Özü də yaman məzəli adam idi. Gülməzdə, amma başqalarını həmişə güldürərdi. Onlarla bir yerdə olanlar çox vaq başa düşmürlər ki, Babayev bir sözü ciddi deyir, yoxsa zarafat edir. Ənində də ciddi bir təvrlə Təmirə salamlayıb, yol durcağı hängi rəvdəyə sirli bir xəbər verirmiş kimi astadan dilləndi. Bu yaxınlarda bir ev var. Yanından keçəndə mənə bir şey şübhəli göründü. Təmirə bildi ki, Sərcan həkimşəki kimi yenə zarafat edir. Ona şeydi. Babayev ya hərəsına baxıb asdan dedi. Zınqırov səsi. Dəmir güldü. Nə olsun ki, burdakı həyatların çoxunda qoyun, inək saxlayırlar. İndi görəsən uşaqlar o zınqırovu hansı quzunun boynuna bağlayıblar? Kapitan Tervanovun dediyi "Sən xəyalpərəstsən" sözlərindən sonra Temurun səslərini, müşahidələrini bir qədər tənqidi sürətdə nəzərdən keçirmiş və belə qərara gəlmişdi ki, bəlkə doğrudan da hər kəsdən, hər şeydən bu qədər şüpheəlməyim yersizdir. Bakıda 1 milyona yaxın adam yaşayırdı. Axı Temurun axtardığı cinayətkarlar bu 1 milyonun içərisində bir heç idi. Niyə o hər kəsə şüpheylə baxırdı? odur ki indi də Serjat Babayevin dediklərinə əhəmiyyət vermədi. Bir də ki serjantın bunu ciddi və ya sarafatla dediyini hələ təyin etməmişdi. Yoldaşı Hangerov, olsun qrov qoyunun quzunun boynunda deyil. Mən bu səsi eşidən kimi qulaqlarımı şəklətdim. Bir qoca kişi bu həyatın qapısını 2 dəfə açıp bağladı. Qapı çırpılan kimi zınqrov çalındı. Təmir dönüb baba evin üzünə baxdı. Deyirsən, yəni qoyunu qapıya bağlayıblar? Yox, zınqırovu qapının üstünə vurublar. Özü də içəri tərəfdən. Qapının yayı var. Açılan kimi özürtülür. Örtüləndə də zınqırov səslənir. Bəlkə elə zınqırovu ocağa vurub qapıya. Bu məhəllədə belə şeylər çox olur. Məsələn, Hansa hasarın üstünə baxsan Kiçik yel də ermanı görərsə, uşaqlar düzəldiblər. Serjant Babayev başını qaldadı. Nə deyirəm? Ava məni elə gəlir ki, o zunqrovu qapıya qəsdən vurublar. Bir də ki, həyət yaman böyükdü. Ev içəri tərəfdədi. Deyirəm, bəlkə o zunqrov gəlib-gedənlər haqqında evdəkilərə xəbər verir. Xəbər verəndə nə olar ki, Serjant Babayev təəccüplə Teymur'a baxdı. Yoldaş Cahangirov, sizi tanımaq olmaz. Siz qabaqlar hər şeyə fikir verirdiniz. Axı nə üçün qapıyasın qorufurublar? Görünür ki, zarafat eləmirsən deyə Teymur yoxlayıcı bir nəzərlə Babayevə sözdü. Bu da sözdür. Doğru deyiblər ki, yalancının evi yandı inanan olmadı. Canın üçün zarafat eləmirəm. Elə isə yoxlaya bilərsən. Gör orada kim yaşayır, nəcidir, nə işlə məşğul olur. Deyim, ora ayaq saldı. Amayev sahibi şüphelenməsin, yaxşı deyil. Bəlkə də necib bir adamdır. Həyatına dələduzların girməməsi, əncəri üzümü aparmaması üçün qapıya zınqırovaşıb ki, xəbər tutsun. Nə deyirəm ki, ehtiyatı gedin yaraşılıdı. Təmir baba evdən ayrılıb yoluna davam etdi. Sovet küçəsinə çatdı, buranın şəhərdə nəyran daş bəndə yaxınlaşdı. Adəti üzrə bir anlığa istəklib axısının səirinə daldı. Yaslı damlar pillə-pillə inir. Pərakəndə halda ətrafa səpələnmiş bir mərtəbəli binalar get-getə ucalır. Cərgələnib qəşşəng, geniş küçələr boyu uzanır. Yaşıl bağların ətrafını hərlənib Hər iki tərəfdən sayısız hesabsız çaylar kimi dənizə sarılısdı. Durdu. Bakının görünüşündə bir əzəmət, bir qürur duyulurdu. T. Emerson zamanlar apardığı müşahidələrdə, əlində olan faktlardan, dəlillərdən çıxardığı nəticələri ümumiləşdirib, cinayətkarları əsasən iki qrupa bölmüşdü. Birinci təsadüfi cinayətkarları idi tə hə, doğrusu onlar ayrılıqda. Yaхуд 2-3 nəfər bir yerdə hərəkət edir. Ya xırdə uğurluqlar, ya da gizli alverləmə məşqil olurdular. Onlar bəlkə düşəndə təqsiri öz boyunlarından atıb yoldaşlarının üstünə salır. Və bir-birinə ələ verirdilər. Onları üzləşdirəndə az qalırdılar bir-birinə boxsunlar. Belələrin müstəntiqin işinə demək olar ki, olduqca asanlaşdırırdı. Amma ikinci qrup cinayətkarlar çox təcrübəli, həm də qorxulu idilər. Onlarla iş aparmaq da son dərəcə çətin idi. Əgər onlar cinayət üstündə tutulurdularsa və ya cinayətkar olduqları sübut edilirdisə, məsələni uzatmırdılar. Bu işi mən görmüşəm. Təv ki mən görmüşəm, deyə başqalardan da təqsirni öz boyunlarına alır. Müstətidiqin və əməliyyat işçilərinin fikrini yayındırmağa çalışır. Çox vaq buna müvəffəq ola bilərdilər. Teymurun düşündüyünə görə bu səbəbdən də böyük bir dəstədən cəmi 2-3 nəfər elə keçir. Qalanları isə azad gəlir. Həfsə alınmış yoldaşlarına və ailələrinə köməy edirdilər. Özü də təmirə gəlirdi ki, ikinci qrupa mənsub cinayətgarların istintaq zamanı verdiyi cavabların xarakteri də bir-birinə çox yaxın və çox uyğundu. Elə belə bu adamlar bir müəllimdən dərs almışdılar. Elə belə onlar yazılmamış, lakin möhkəmcə qəbul olunmuş gizli bir nizamnaməyə riayət edirdilər. Mən deyirəm ki, bu işi tək mən görmüşəm. Məndən başqa heç kəs olmayıb. İnamırsanız axtarın, tapın, sübut edin. Onları bir-birinə bənzədən daha bir cəhət var idi. Onlar Ələddinə də, təmirin özünü də, inkassatoru da tokmuzla vurmuşdular. Özü də bu cinayətgərlər arasında hökmən qadına da təsadüf edilirdi. Təmiri də cinayətgərlərin əlinə verər, Ələddinin də maşınını saxlayar. Zeynəlavdan Namazov ata telegraf vurub onu xəbərdar edən qadın olmuşdu. Teymurun bu qadın haqqında toplayabildiyi son dərəcə cüzi məlumatlar bundan ibarət idi. Əgər bütün bu hadisələrdə iştirak edən, yəni bu işləri görən bir qadındırsa, o gecə onunla mədəni həyə ilə danışdığını, ələtinin maşınında qalmış xrizantema güllərini və telegrafçı qızın gözlərini qamaşdıran tək qaş üzüyü nəzərə alıb onun haqqında təxmini fikir yürütmək olar ki bu adam dildən itildi həm də özünü cildə salmağı bacarır bu adamın yaxşı pulu var özü də bu qadından gərək kifr olmasın çünki adam arasına çıxır bir növ öz dəstəsindən olan cinayətkarlara bələdçilik edir Gəreyə görənlər bəyənsinlər. Gəreyil öz məlahəti ilə başqalarının rəğbətini qazana bilsin. Bir sözlə, aldadabilmək üçün o öz gözəlliyindən də bir silah kimi istifadə edə bilər. Lakin bunlar ancaq ayrı-ayrı müşahidələrin nəticəsində ümumiləşdirilmiş mücərrəd təsəvvürlər idi. Görək həyatda göstərəcəkdi.